Sənin tayincağında söhbət Azərbaycan bayrağından gedir. Gözəlim Azərbaycanın gözəllər gözəli paytaxtı Bakıda 19 yaşlılardan ibarət Avropa çempionatının seçmə mərhələsinin oyunları Bayıl Arenada. İlk tur artıq geridə qalıb 19 yaşlıların mübarizəsində. Birinci seçmə mərhələdə indi ikinci turun oyunları bugün start götürəcək və ilk turun qələbə qazanmış komandaları Bosniya və Ukrayna Bayıl Arenada üz-üzə gələcəklər və bu seçmə mərhələnin bütün oyunlarını TBC Sport televiziyası sizə təqdim eləyir. İndi Bosniya komandasının oyundan öncə isinmə hərəkətlərindən olan görüntüləri bizə rejissorlarımız təqdim eləyirlər. Bosniyalılar bugün nominal meydan sahibi olacaqlar. Sözsüz ki, bu meydanın sahibi bizik, Azərbaycan komandasıdır. Təəssüflər olsun ki, ilk turda Azərbaycan komandası heç də yaxşı başlamadı seçmə mərhələyə, Ukraynaya məğlub oldu. Amma bu məğlubiyyəti unutmaq, növbəti iki maçda yalnız və yalnız qələbə haqda düşünüb, qələbə qazanıb növbəti mərhələyə adlamaq, fikirləşmək olar və lazımdır da. Çünki 52 komandanın mübarizə apardığı 13 qrupda hər qrupa 4 komanda olmaq üzrə bölüşüblər, paylaşıblar və hər qrupda ilk 2 yeri tutacaq komanda elit raunda, seçmə mərhələnin elit raunduna vəsiqə qazanacaqlar. Xatırladaq ki, 19 yaşlılarımız ötən il elit raundda mübarizə aparmışdılar və bu ənənəni davam etdirmək lazımdır, heç də pis olmazdı. 19 yaşlılarımızla yanaşı 17 yaşlı futbolçularımız da keçən il elit mərhələyə vəsiqə qazanmışlar. Bugün heyətdə olan bəzi futbolçular var ki, söhbət Bosniya komandasının heyətindən gedir. Ötən seçmə mərhələdə, ilkin seçmə mərhələdə Azərbaycan komandasının rəqibi olmuşdu Bosniya 17 yaşlılarımızın və indi həmin 17 yaşlıların heyətində çıxış etmiş bəzi futbolçular bugün Bakıdadırlar. Və mən indi tamaşaçılarımıza diqqətlə bu oyunu izləməyi tövsiyə edərdim. Nəyə görə bu həm Bosniya, həm Ukrayna komandasının heyətində kifayət qədər istedadlı talantlar var. Kifayət qədər istedadlı futbolçular var, hansı ki, bir neçə ildən sonra onların adları Avropanın yaşıl meydanlarından sözsüz gələcək və qiymətlərin də milyonlarla, dollarla ölçüləcək. Nəzərə alsaq ki, Bosniya futbolunun son illərdə yetişdirdiyi Edin Dzeko, Miralem Pjanic kimi futbolçular artıq Avropada transfer bazarının ən gözdə olan simalarıdır. Gəlin heyətlərlə sizi tanış eləyək. Meydan sahibi, nominal meydan sahibi Bosniyadan başlayaq. Qapını Emir Çudaya qoruyur. 2. Advan Kadušić, 4. Zinedin Mustedanagić, 5. Kamal Osmankoviç, 6. Arman Çoroviç, 7. Elmedin Heriç, 8. Amir Hacıahmetoviç, 9. Vladimir Kriminoviç, 10 həm də komandanın kapitanı Amir Goyak. Bu arada diqqətlə baxın, bu futbolçuya diqqətlə baxın. İlk oyunda çox yaxşı təsir bağışlamışdı bu futbolçu. 13 Darko Todorovic və 18 Vedat Gliva. Komandanın baş məşqçisi Toni Karaçişdir. Ukrayna komandası qapını həm də kapitan olan Vladimir Makhankov qoruyor. 5 Svetoslav Şapovalov, 6 Vladimir Sinica, 9 Aleksey Şibitun, 10 Marian Şved, Aleksandr Pihalyonok 11 nömrəli forma ilə çıxış edəcək, 17 Aleksey Kuçulyak, 18 Aleksandr Timçuk, 19 Yaroslav Fursov, 21 Bogdan Mikhalichenko və 22 Dmitri Shevchenko. Mikhalichenko və Shevchenko adları Azərbaycanlı futbol azarkeşlərinə kifayət qədər tanışdır, soyadları daha doğrusu, amma heç bir bu futbolçuların, adı seçilən futbolçuların heç birinin məhşur Mikhalichenko və məhşur Shevchenko ilə qohumluğu yoxdur, sadəcə bu familiyaların eyniliyindən irəli gələn bir məqamdır. Amma Dinamo Kiyevin, əfsanəvi Dinamo Kiyevi xatırlayan yaşlı ələxsus futbol azarkeşləri 19 yaşlılardan ibarət yığma komandanın, Ukraynanın 19 yaşlılardan ibarət yığma komandasının baş məşqçisinin adını heç də duymamış deyirlər. Təsadüfü deyil, bu ad 58 dəfə SSRİ yığma komandasının şərəfini qoruyub, 58 dəfə SSRİ yığma komandasının formasını geyib və Avropa çempionatı 1988-ci ildə keçirilmiş Avropa çempionatının, xatırlayırsınız yəqin ki, Hollandiya məğlub olmuşdu o zaman, Marco Van Bastenli, Ruud Gullitli Hollandiya məğlub olmuşdu. SSRİ yığma komandası həmin heyətin dəyişməz adlarından əfsanəvi Dinamo Kiyevin və SSRİ yığmasının əfsanəvi 4 nömrəsi
Alek Kuznetsov'dan söhbət gedir. Onun haqqında, karyerası haqqında reportajımızın gedişində daha da ətraflı məlumat verəcəyik və budur komandalar Hakimlər Briqadasının müşayiəti ilə meydana daxil olurlar. Heyətləri dedi, hakimlərin heyətində sizin nəzərinizə çatdırım. Oyunun baş hakimi Tore Hansen-dir, Norveçli. Ona kömək eləyir Austin Itterland, bu, o da Norveçlidir. Eləcə də Linesman, digər Linesman həmyerlimiz Mübariz Haşimovdur. Dördüncü hakim funksiyasını da Azərbaycanlı hakim yerinə yetirəcək, bu Ömər Paşayevdir. Hakimlərin işinə Latviyalı Andres Sipailo qiymət verəcək hakim inspektor kimi. UEFA nümayəndəsi isə bu mərhələnin, ümumiyyətlə bu seçmə qrupunun UEFA nümayəndəsi isə Martin Zahacidir, Hollandiyalı. İndi hər iki ölkənin dövlət himnləri səslənəcək. Hörmət alaməti olaraq biz sakit duracağıq, səssiz duracağıq və himnləri dinləyəcəyik. Dövlət himnini dinlədi, indi növbə Bosniya və Hersegovinanın himninə çatdı. Bir qədər sonra Norveçli baş hakim Tore Hansen-in stafi səslənəcək və Avropa çempionatının 19 yaşlı arasında Avropa çempionatının 5-ci seçmə qrupunun 2-ci turuna rəsmən staf veriləcək. Sözsüz ki, hər üç komandaya uğurlar, eləcə də hakimlər komandasına, amma Ukrayna komandasına qələbə arzulamamaq işdən belə deyil. Bunun da səbəbi var. Nəzərə alsaq ki, Azərbaycan yığma komandası 2 turda Ukraynaya məğlub olub və bundan sonraki hər iki görüşündə qələbə qazanıb qrup ikincisi kimi növbəti mərhələyə adlamaq baxımından Ukraynanın bu görüşdə Bosniyanı məğlub etməsi bizim üçün arzu olunan nəticədir. Baxaq, bu nə dərəcədə özünü doğrulacaq. Heyətlərlə bağlı ilk turla fərqli olaraq Bosniya komandasının heyətində mən cəmi bir dəyişiklik görürəm, səhv etmirəmsə, bu da 11 nömrəli futbolçu Sanin Leric. İlk maçda da, Türkiyə ilə qarşılaşmada da Toni Karaciç, 19 yaşlıların, Bosniyanın 19 yaşlarının baş məşqçisi, onun çıxışından müəyyən mənada narazı idi və ikinci hissədə onu Vedat Gliva ilə əvəzlədi. Bugünkü oyunun start heyətində də məhz Vedat Gliva yer alıb. Ukrayna komandasında isə iki dəyişiklik mən görürəm. Bu dəyişikliklərdən biri
məcbur idi. Çünki ötən oyuna heç də pis təsir bağışlamayan Andrey Karabenko xəstələnib və əldə etdiyimiz məlumata görə bir balaca soyuqlayıb dedilər və bu səbəbdən də Oleg Kuznetsov ona bugünkü maçda istirahat verib. Onun əvəzinə 17 nömrəli futbolçu Aleksey Qutsulyak həmin mövqeydə çıxış edəcək. Baxaq və bir də müdafiəçi Vasili Kravets bugün start heyətində yoxdur. Ehtiyat oyunçular skamyasında əyləşib. Ehtiyat oyunçular skamyası haqqında da reportajın gedişində danışacağıq. Sözsüz ki, əvəz etmələr də olacaq bu oyunda. Bu qaçılmazdır böyük futbolda. Nəzərdə saxlayaraq ki, 19 yaşlılar arasında oyunlar bir qayda olaraq belə deyək, əsas yığmalarda olduğu kimi keçirilir. Çünki 19 yaşlı futbolçular artıq peşəkar futbolçu kimi karyeralarına ilk qədəmlərini qoyurlar və nəzərə alsaq ki, 17 yaşlıların oyunlarında və start səsləndi Tori Hansenin oyuna Bosniyalılar başladı. 17 yaşlıların oyunlarının hər hissə 40 dəqiqədən ibarət olursa, 19 yaşlılarda artıq 45 dəqiqəli hissələrdir əsas komandaların oyunlarında olduğu kimi və 19 yaşlıların oyunlarında beynəlxalq oyunlar FIFA-nın təqviminə uyğun olaraq keçirilir. Bunu bir daha xatırladaq. İndi Ukrayna komandası topu ələ keçirdi. Ukrayna komandası ilk oyunda Azərbaycan millisini 4-0 hesabı ilə məğlub etməyi bacardı. Bosniyalılar isə Türkiyə ilə qarşılaşmada hesabda geri olsalar da ilk hissədən sonra Türkiyənin üstünlüyü var idi, minimal hesablı. Amma ikinci hissədə Türkiyə yığma komandasının heyətdə azlıqda qalmasından sonra Bosniyalılar 2 qol vurmağa müvəffəq oldular. Həmin qolların müəllifləri hazırda meydanda da 4 nömrə forması ilə çıxış edən Zinedin Mustedinagic və 10 nömrəli kapitan Amir Goyakdır. Ümumiyyətlə, bu kapitanın oyununa diqqətlə baxmağınızı tövsiyə edərdim. Bosniya komandasında əsl lider funksiyasını yerinə yetirir. Sanki bu futbolçunun 19, hətta 18 deyil, 18 yaşı var. 18 deyil. 25-27 yaşı var. Kifayət qədər təcrübəli futbolçu təəssüratı bağışlayır. Mən onun haqqında sözsüz ki, internet resurslarından axtarış verdim və maraqlandım. Bu futbolçunun hazırda dəyəri 320 min funt sterling civarında dəyərləndirilir. Dinamo Zagreb-in şərəfini qoruyur. İndi Bosniya komandasını özümüzdə və ilk gün zərbəsini Bosniyalılar yenə yetirəcəklər. Bu futbolçunun Dinamo Zagreb-in heyətində zaman-zaman sonradan meydana çıxır. Start heyətinin əsas aparıcı üzvlərindən olmasa da nəzərə alsaq ki, Dinamo Zagreb futbolçu fabriki kimi böyük ad çıxarıb. Bu futbolçunun Amir Goyakın yaxın illərdə daha yaxşı və daha yüksək qiymətə satılacağını proqnozlaşdırmaq olar. İndi Vladimir Makhankov vaxtında qapısını tərk elədi, güc zərbəsindən sonra topu tutdu. İndi Ukrayna komandasının hücumunu izləyəcəyik. Ukrayna komandasının sol cinahdan təşkil olunan hücum, top sağ cinaha ötürülür. Gliva ötürmənin qarşısını kəssə də top Ukraynalı futbolçularda qaldı. İndi irəli doğru ötürmə. Şved topu saxlaya bilmədi. Bu ad Şved. Sözsüz, bu ad belə deyil. Bosniyanın komandasının 10 nömrəli futbolçusuna diqqət yetirin dedim, amma Ukrayna komandasının 10 nömrəli futbolçusunu da unutmaq olmaz. Qayda pozuntusu var idi, hakim oyunu saxladı və Bosniyalılar cərimə zərbəsində oyuna başladılar. Şved, diqqət. Sevilla bu futbolçunun, İspaniyanın məşhur Sevilla klubu bu futbolçunun transferi üçün nə az nə çox. 1 milyon euro pul ödəyib, indi Ukrayna komandasının hücumunu izlədiyi uzaqdan zərbə, zərbəni vuran futbolçu Pixalyonuk idi. Aleksandr Pixalyonuk onun zərbəsi qapıdan aralı keçdi. Hazırda Sevilla'nın şərəfini Oleg Kuznetsovu görürsünüz. Sovet futbolunun əfsanəsi, Ukrayna futbolunun əfsanəsi, Dinamo Kiyevin heyətində Avropa Kubokunu da qazanıb, SSR-i yığmasının heyətində uzun müddət çıxış eləyib Oleg Kuznetsov, Azərbaycanlı futbol azarkeşləri əfsanəvi 4 nömrəni yəqin ki, yaxşı xatırlayırlar. Bosniya komandasının heyətində daha bir perspektiv vəd edən futbolçu, onun cəmi 18 yaşı var, bu Zinedin Mustadinagicdir, adını da yəqin ki, Bosniya komandasının hücumunuzdur, adını da Eric yaxşı oynayır. Rəqibindən topu aldı. Bosniya komandasının hücumu davam edəcək. Bosniyalılar daha fəal başlayıblar oyuna. Müdafiəçilər yaxşı oynadı Ukrayna komandasında. Təhlükəni uzaqlaşdırmağa cəhd
bu cəhd uğurlu alınmadı. İndi Amir Hacı Ahmetoviç mərkəzdə topu özündə saxlayır, topu Eriç ötürür. Eriç təqib ondan topu aldı. İndi Ukrayna komandasının əks hücumu təhlükəli ola bilər. Sağ cinatdan Şved boş mövqeyə açılmışdı. Əli ötürmə oyundan kənar vəziyyət hakimini saxlayır. Zərbə də vurulur, ilk gol da vurulur hətta, amma daha öncə Norveçli yan xətt hakimi Austin Yeterland'ın bayrağı havaya qalxmışdı. Zərbəni vuran futbolçu isə Şebetun idi. Ukrayna komandasında hücumçu, tək hücumçu funksiyasını məhz bu yerinə yetirir, bu oyuncu yerinə yetirir. Komandaların heyətinə, taktiki düzülüşlərinə nəzər salanda görürük ki, hər iki komanda eyni taktiki sistemə üstünlüyü verib. Xətli müdafiə, indi Ukrayna komandasının hücumunu izləyək, bu haqda danışacaq. Gücdən zərbəni qazanır Ukrayna komandası. Hər iki komanda 4 xətli müdafiə, 2 dayaq yarı müdafiəsi, 4-2-1-3 taktiki sisteminə üstünlük veriblər. 3 nəfərdən də biri irəlidə olan hücumçulardır. Söhbət Bosniyada bu Kriminovicdir, bu funksiyanı yerinə yetirən 9 nömrəli. Onun həm nömrəsi Ukrayna komandasında isə Şebetundur. İndi gün zərbəsini yerinə yetirir Ukraynalı futbolçular. Pixalyonov idi bu səfirləmsə, gün zərbəsindən sonra təhlükəli ötürmək idi, amma həmin ötürməni qapıyan olmadı. Ukrayna komandasındadır top. Müdafiəçilər və dərhal Amir Qoyak əla pressing tətbiq elədi. Onun sürətlə üzərinə gəldiyini görən müdafiəçi topu irəli vurdu və riskə getmədi. İndi hər iki komanda meydanda mövqələrini tutdular, hər iki komandanın futbolçuları və artıq geri qayıdı Ukrayna komandası. İndi qapıdan zərbə ilə Çutahya, Bosniyanın qapçısı oyuna başlayacaq. Tavan bazəsindən Ukrayna futbolçu qalib ayrıldı. Osmankoviç topu irəli vurur. Auf. Todorovic. Sol cinah müdafiəçisidir Bosniyanın. Amir Qoyakla oynadı. Amir Qoyakın ötürməsi isə dəqiq olmur. Pukalyonuk top sol cinaha göndərilir. Sol cinahda Qutsulyak topu ələ keçirir. Qarşısında Kudaşiç var idi. Kudaşiç Danagiç ona köməyə gəldi və bu kömək öz bəhrəsini verdi. Qayda pozuntusu yoxdur. Hakim oyunu davam etdirir. Eriç, Kudaşiç. Yenidən Eriç istiqamətini ötürülən top. Amma Ukrayna komandasının 22 nömrəsi Şevçenko. Bu müdafiəçidir bu Şevçenko, Şaxtyor Donetsk klubunun gənclər komandasında çıxış eləyir Dmitri Şevçenko. Hər halda Şevçenko deyəndə əfsanəvi Andrey Şevçenko yada düşür Ukrayna futbolunun son illərdə yetişdirdiyi ən böyük ad əminliklə deyə bilərik. Amma o Şevçenkodan fərqli olaraq bu Şevçenko müdafiəçidir. Bəlkə gələcəkdə hansısa məşqçi onun xidmətindən yarım müdafiəçi, hətta hücumcu kimi də yararlana bilər. Amma hazırda Lev Kuznetsov onu müdafiəçi kimi müdafiənin mərkəzinə, belə demək mümkünsə, müdafiənin mərkəzini ona tapşırıb. Qapıdan zərbə Ukrayna komandasının kapitanı, həm də qapçısı oyuna başladı. Bu Mahankov idi. Mahankov Şevçenko ilə oynayır. Şevçenko İlk maçda Azərbaycan yığma komandasının qapısına vurulan qollardan da birinin müəllifi idi Şevçenko. Həmin oyunda qolları, ilk qolu məhz Şevçenko vurmuşdu. Bundan başqa Aleksey Şebetun, Aleksandr Pixalyonuk və Aleksey Qutsulyak. Bu futbolçular milli komandamızın qapısına yol tapmağa müvəffəq olmuşdular. Bugün isə saat 18:00-da Azərbaycan Millisi 19 yaşlılarımız ikinci maçını keçirəcək. Rəqib Türkiyə komandası olacaq. Bu arada Advan Kadušić sarı vərəqə göstərilir. Dorian Sen maçda ilk sarı vərəqə Bosniya komandasının müdafiəçisinə göstərildi. Top meydandan çıxdı. Saat 18:00-da Bayıl Arena'da Azərbaycan-Türkiyə maçını izləməyi unutmayın. Stadiona gəlin. Giriş pulsuzdur. Azərbaycan komandasına dəstək olun. Əgər yox, bu imkanınız yoxdursa, ekranların qarşısında SBC Sport televiziyasını izləyin. Azərbaycan-Türkiyə maçına baxmağı unutmayın. Qeyd edək ki, Azərbaycan komandasına bu görüşdə qələbə mütləqdir və inanırıq ki, Türkiyə komandasını azərbaycanlı futbolçular, 19 yaşlılarımız məğlub etməyi bacaracaqlar. Amma çətin oyun olacaq, sözsüz ki. Seçmə mərhələrinin son oyununda isə rəqibimiz noyabrın 15-də məhz bu arenada, Bayıl arenada rəqibimiz
Bosniya komandası olacaq. Həmin turda Ukrayna komandası Türkiyə ilə qarşılaşacaq. Sözsüz ki, bu seçmə mərhələnin favoriti Ukrayna komandası hesab olunur. Nəzərə alsaq ki, Ukrayna komandası sonuncu Avropa çempionatının final mərhələsində iştirakçısıdır, amma 19 yaşlılardan ibarət 19 yaşlıların futbol turnirlərini izləyən mütəxəssislər bir qayda olaraq bu qrupu ölüm qrupu kimi qiymətləndirirlər. Nəzərə alsaq ki, hər 4 komanda elit mərhələ iştirakçısı uzaqdan zərbə, əla bir qol izlədi indi. Çox gözəl bir qol izlədik. 8 nömrəli futbolçu Amir Hacı Ahmetoviç, Bosniya komandasının yarım müdafiəçisi uzaqdan möhtəşəm zərbə ilə hesabı açdı. Etiraf etmək lazım idi ki, qapıçı Makhankov çətinliklə üzləşdi və qarşılaşdı. Hər qapıçı bu zərbəni dəf edə bilməzdi. Gəlin, bir daha təkrar izləyək. 8 nömrəli futbolçu Amir Hacı Ahmetoviç. Möhtəşəm zərbə idi. Gəlin təkrarı izləyək. Müxtəlif rakuslardan bu qolu izləməyə dəyər. Hələlik etiraf eləyək ki, keçmə mərhələdə vurulan ən gözəl qoldu bu. Həla zərbə idi. Düz 9-luğu ünvanlanmışdı. Zərbə yaxşı alındı. Amir Hacı Ahmetoviç bu futbolçuya da diqqət. İlk oyundan sonra məhz Bosniya komandası niyyətində 3 futbolçu Boyak, Zinedine Mustafa keçir. 8 nömrəli indi qolu vuran Amir Hacı Ahmetoviçi fərqləndirmək olardı. Hesab açıldı Bayalar Arena'da Ukrayna komandası. Sakit oynayacaq Bosniyalılar. Ukraynalılar oyunu agresivləşdirməyə sözün yaxşı mənasında və tempo artırmağa çalışacaqlar. Şved Sevilyanın böyük ümidlərlə transfer etdiyi futbolçu Karpat Lvov klubunun yetirməsidir bu. Karpat Lvovdan transfer olunub. 1 milyon pul xərcləyib Sevilya Şvedin transferi üçün. İndi qapıçı Çutahya tələsməyəcək qapı zərbəsini yerinə yetirməyə açığı etiraf eləyək ki, ilk 10 dəqiqədə o qədər də maraqlı olmayan, tempi aşağı olan bir oyun izləyirdi, amma vurulan qol bu maraqsız oyuna xüsusi gözəllik qatdı və vurulan qol ilk 10 dəqiqənin maraqsızlığını öldürdü. Amir Goyak. Amir Goyak sol cinahla oynuyor. Todorovic'di. Kolun müəllifi Hacı Ahmetoviç. Zinedin Mustedanagic. Bosniyalılar daha yaxşı çıxış edirlər. Sağ cinahla ötürülən top. Kudaşic müdafiəçi hücuma qoşulmuşdu, amma o ötürməyə çatmadı. İndi out. Yan xəttdən Ukraynalılar oyuna başlayacaq. Pihalyonuk topuqunda mübarizədə məğlub oldu. Mustafinaq için yaxşı düşünmüşdü Amir Goyak, amma ötürməsi həmin istədiyi kimi alınmadı. Ukraynalılar hələ ki müdafiə olmurlar və müdafiədən çıxmaqda bir qədər çətinlik çəkirlər. Hələ ötürülən topu Pihalyonuqdur. Pihalyonuqun qarşısını kəsdi. Arman Çoroviç idi bu. Top indi Ukrayna müdafiəçilərindədir. Sinica. Sol cinaha göndərilən top. Kudaşic daha cəld tərpəndi Bosniya komandasında, amma bu cəldliyi dəqiqliklə yekunlaşmadı. İndi Ukrayna komandasının sol cinahdan hücumunu izləyirik. Kuçulyakdır bu. Ötürmə cərimə meydançasına. Ötürmə dəqiq olmur. Ukraynalılar sanki bir qədər tempi artırmağa çalışırlar. Kuçulyak. Topu meydanda saxlayır. Bu Mikhailichenko idi. Amma top Ukraynalılarda qalmadı. İndi Amir Goyak irəli hücum xəttində komanda yoldaşı var idi. Kriminoviç onu düşündü, amma Kriminoviçə top çatmır. Maraqlı bir fakt, bir qədər əvvəl adını qeyd etdiyimiz Zinedin Mustedinagic haqqında, o futbolçu gəncdi digərləri kimi, amma komanda yoldaşlarından bir yaş daha az yaşı var bu futbolçunun. 1998-ci ildə doğulub, 17 yaşı var və ötən mövsüm
17 yaşlılarda növbə seçmə mərhələdə çıxış eləyib. Maraqlıdır ki, Bosniya komandasının buna qədər, Ukrayna ilə görüşə qədər keçirdiyi hər üç oyununda qol vurmağa müvəffəq olub. Türkiyə ilə qarşılaşmada da bərabərlik topunu cərimə zərbəsindən məhz bu futbolçu yerinə yetirmişdi. Amma həmin oyunda Türkiyə ilə qarşılaşma qayda pozulur. Tori Hansen oyunu saxlayır və bildirir ki, Bosniyalı futbolçu Bosniya futbolçunun qarşısını kobudluqla aldı Ukraynalılar. Bu Timçuk idi və indi Timçuka, Tori Hansen, səhv etmirəmsə, şifahi xəbərdarlıqla kifayətləndi Timçukla diyaloğundan. Belə başa düşmüyorlar, sarı vərəqə göstərilmir. Oyunda hələlik bir sarı vərəqə var, o da Bosniya komandasının müdafiəçisi Kadushiçə göstərilib. İndi Zinedine Mustafa'dan ağaç cərimə zərbəsini yerinə yetirəcək, ötürmə olacaq. Cərimə meydançasında Bosniya komandasının 5 futbolçusunu görürəm mən. 2 futbolçu da cərimə meydançasına yaxın idi. Küncdən zərbə deyil bu, qapıdan zərbədir. İndi Ukraynanın qapçısı tələsir, Makhankov. Aciz idi Amir Hacı Ahmetovicin zərbəsi qarşısında kifayət qədər baxımlı və gözəl qol izlədik. Reportajın gedişində fasilələr yarandıqca efir rejissorumuzdan xahiş edərdim ki, həmin qolun təkrarını bizə təqdim etsin. Həmin qolu dəfələrlə izləməyə dəyər. 19 yaşlıların oyunlarında belə qolların vurulması təqdirə layiqdir, sözsüz ki. Ukrayna komandasının hücumunu izləyə bilərdik. Əgər top özündə saxlasaydı, elə deyilir, topu itirdi, amma dərhal da ələ keçirdi. Bu futbolçu Timçuk idi. Mustafa Nagic, Amir Goyak. Amir Goyak Mustafa Nagic ile oynuyor. Deliva Todorovic'i gördü. Out. Top Bosniya futbolçularındadır. Karşılaşmanın 17. dəqiqəsi başlayıb artıq. Hesab 1-0 Bosniya komandasının xeyrinədir. Bosniya komandası bu oyunda qələbə qazanır. İstənilən komanda, hər iki komandadan biri qələbə qazanacağı təqdirdə növbəti məhliyyə vəsiqəni böyük ölçüdə təmin etmiş olacaq. Nəzərə alsaq ki, ilk turda hər iki komanda 3 xal aktivinə yaza bilib. Amir Goyak rəqibin ayaqları arasından Todorovic ötürməni etdi. Todorovicin cərimə meydançasını düşündü, amma cərimə meydançasına çatmamış müdafiəçilər topu hələ keçirdilər. Hacı Ahmetovic geriyə qapçısı ilə oynayır. Bu Kütahyadır. Osmankovic. Çorovic boş mövqədə idi, amma topu yenidən Osmankovicə qaytarmağı düşündü Kütahya. Bu da sözsüz ki, dəqiq olmadı. İndi Ukrayna komandasının hücumu bu da dəqiqliklə başa çatmır. Hələli Ukraynalılar topa nəzarət edirlər Ukrayna komandasından. Müdafiəçilər, Sinica, Şevçenko, çox qəribədir. Şevçenko soyadlı müdafiəçi demək adamın bir qədər dili öyrəşməyib. Sanki biz Şevçenkonun hücumcu olmasına alışmışıq. Müdafiəçi Şevçenko bir qədər bizə yad səslənə bilər, amma gələcəkdə bu müdafiəçi o Şevçenkonu unutdura bilər. Nəzərə alsaq ki, Ukrayna komandası niyyətində perspektiv vəd edən futbolçulardan, müdafiəçilərdən sayılır Dmitri Şevçenko. Hər halda Alek Kuznetsov da bu futbolçuya elə belə güvənməyib. Pekalyonuk sol cinahda Mikhailichenko-nu gördü. Oyunun protokolunda Mikhailichenko bizdə sağ cinah müdafiəçisi kimi göstərilsə də, amma Mikhailichenko-nu sol cinahda oynadığını görürük. Əvəzində Timçuk və indi toplu olan Amir Goyak-la mübarizədə məğlub olan Timçuk sağ cinahda oynuyor. İndi Amir Goyak özü topu ələ keçirdi və irəlilədi. Ötürməsi dəqiq olmur Amir Goyak-ın, amma sona qədər bu futbolçu mübarizə aparır. İstər-istəməz digər komanda yoldaşlarına seçildiyi görünür bu oyunçunun. Amir Goyak-ın qayda pozulur, Eric qaydanı pozur. Cərimə zərbəsi. Alek Kuznetsov tələsməməyi və gözləməyi tapşırdı yetirmələrinə.
Cərimə zərbəsi Ukrayna komandasının yerinə yetirdiyi cərimə zərbəsini izləyəcəyik. Cərimə meydançasının əndəvərində Ukrayna komandasının 4, 5, 6, 7 futbolçusunu mən görürəm. Ötürmə cərimə meydançası istiqamətində başlı zərbə, top qapıdan aralı keçir. Zərbəni vuran futbolçu kim idi bu? Kuçulyak. Xeyr, bir qədər də dəqiqləşdirsə, Yaroslav Fursov idi bu zərbəni vuran futbolçu. 9 nömrəli oyuncu. Dayaq yarım müdafiəçisi də o. Şapovalovla birlikdə yarım müdafiənin dayağı məhz bu futbolçulara tapşırılıb. Oleq Kuznetsov tərəfindən. Ehtiyat oyuncular skamyasına nəzər salanda hər iki komandada bu hücum əgər maraqlı olsaydı, bu hücumu izləyərdi. Şved hələ ki top Ukraynalardadır, yox top itirilir. Amir Hacıəhmədoviç, onun qarşısında Şved var. Şveddən sıyrıldı və ötürməsini də verdi. Amir Goyak. Şved top ələ keçirir. Pixalyonuk onun ötürməsi dəqiq olmur. Amir Goyak itirdiyi topu gəldi, geridən aldı. Baxın bu futbolçuya. Ehtiyat oyunçular skamyasında Azir Muminoviç, Bosniyanın ehtiyat qapçısıdır. Omar Paşayiç, Sanin Lelic, Stefan Radelic, Darko Jovic, İsmail Durakovic və Ermeddin Demirovic. İlk maçda xatırlayırsınız, biz onu Ermeddin Demirov kimi də adlandırmışdıq. Qalan dəqiqələrdə Toni Karacic bu futbolçuları meydana buraxa bilər. Qayda pozuntusu var, cərimə zərbəsi təyin olunur. 7 nömrəli futbolçu Eric zədələnib, amma Donyansin, Ukrayna komandasının futbolçusunu bu Mikhail Çenkır yanına çağırdı. Şifahi xəbərdarlığını etdi. Növbəti belə hərəkətində Mikhail Çenkırın sarı vərəqə görəcəyini istisna etmirik. Yağış kəsib, hələlik yağış dayanıb. Bayların da futbol oynamaq üçün əla hava var və futbolda oynayırlar. Bosniyanın və Ukraynanın 19 yaşlıları 21 dəqiqə tamamında Bosniya komandasının üstünlüyü var və indi bu üstünlük 2 topa çata bilərdi, amma qapı dirəyi Ukraynalıları qoldan xilas elədi. Zərbəni vuran futbolçu isə Kriminoviç idi, Bosniya komandasının hücumçusu. Yaxşı da zərbə alınmışdı, düzdü, qüvvətli deyildi, amma dəqiq idi, amma qapı dirəyi bu dəfə Ukraynalılara yar oldu. Pixalyonuk sol cinahda o topu ələ keçirdi. Pixalyonuk amma saxlaya bilmir. Autu qazanır Ukrayna komandası. Amir Hacıəhmədoviç qolun müəllifi topu meydandan kənara vurdu. Nəticədən və oyundan narazı olan Oleq Kuznetsov kimləri meydana buraxa bilər? Yeddilikdə biz kimləri görürük dediyim anda yeddilik deyil. 6 futbolçu var Ukrayna komandasının ehtiyat oyuncular skamyasında. Məsələ burasındadır ki, ehtiyat qapçı Andrey Marçukdur, İlya Markovski, 3 Vasil Kravets. Biz bir qədər əvvəlki zərbənin təkrarını izləyirik. Qapı dirəyinin Ukraynalıları qoldan xilas elədiyi an. 8 Vladimir Shepelev, 14 Yuri Vakulko və 20 Denis Balanyuk. Bu futbolçular var. Çünki 6 futbolçu var. Çünki Bakıya gələn futbolçulardan ilk oyunda da meydanda olan Azərbaycana qarşı start heyətində yer alan Andrey Karabenko xəstələndiyi üçün bugünkü oyunun sifariş ərizəsinə salınmayıb Oleq Kuznetsov tərəfindən. Və o anda Ukraynalılar cəmi 17 futbolçu ilə bu oyuna çıxıblar. Onlardan 11-i start heyətindədir. Oleq Kuznetsov əsəbləşib artıq. Qayda pozulur. Kriminoviç qaydanı pozmuşdu bir qədər əvvəl. Qola çox yaxın oldu bu futbolçu. Hücumçudur bu. Başla zərbəsi qapı dirəyinə tuş gəldi. Doğrusu başla zərbəsindən sonra top qapı dirəyinə tuş gəldi. Belə desək daha dəqiq olar. Nostradan Agic, Eric oynuyor Eric. Eric də çox yaxşı futbolçudur. 7 nömrəsi Bosniya komandasının sağ cinahda çox fəaldır bu futbolçu və indi küncdən zərbəni qazandı komandasına. Künc zərbəsini Bosniyalılar yerinə yetirəcəklər. Künc zərbələri zamanı dərhal mərkəz müdafiəçiləri Çoroviç və Osmankoviç dərmə meydançasına gedirlər. 24-cü dəqiqə Bosniyanın yerinə yetirdiyi künc zərbəsini izləyəcəyik indi. Künc zərbələri Bosniya komandasının heyətində uca boylu futbolçuların olduğunu nəzərə alsaq təhlükəli olduğunu söyləmək olar və indi bu təhlükələrdən biri ikinci dəfə qapı dirəyi Ukraynalıları qoldan xilas eləyir. Zəhvizum davam edir. Amir Goyakın zərbəsi bu dəfə müdafiəçilərə dəydi top.
son 3-5 dəqiqə ərzində Bosniya komandası 2 dəfə qapı dirəyini nişan alıb. Qapı dirəkləri Ukrayna komandasının köməyinə gəlib. İlk hissədə 2 dəfə və indi oyunda bir balaca fasilə yaranan kimi o zərbənin təkrarını da izləyəcəyik bir daha. Təkrardan daha aydın hər şeyi görəcəyik. Kimin bu zərbənin yerinə yetirdiyində səhv eləmirəmsə bu 6 nömrəli Arman Çorovic idi. Bəli, Arman Çorovicin zərbəsindən sonra eyni dirək. Bugün Ukrayna komandası sanki meydanda 11 deyil, 12 futbolçu ilə oynayır. Dirək Ukrayna komandasının 12-ci futbolçu funksiyasında müəyyən mənada yerinə yetirib. Bugün 2 dəfə 100%-li qoldan komandasını Ukraynanın dirəyi qoldan xilas eləyib. Bosniya komandası dirəklər olmasaydı, yəqin ki, indi ilk hissədən sonra bu oyunun taleyinə aydınlıq gətirmişdi. Nedim Musedə Nagic, İndalik Kuzusov nəsə etməlidir? Nəzərə alsaq ki, ilk hissənin 25 dəqiqəsinin tamamında Bosniyanın bütövlüklə üstünlüyündən söhbət gedir. Açıq-aşkar bu üstünlüyü var, hesabda da bu üstünlüyü var, hesabla yanaşı 2 dəfə qapı dirəkdə Ukrayna komandasının dadına çatıb. Mikhailichenko out atışını yerinə yetirdi. Ukrayna komandası hələ ki öz oyununu tapa bilmir. Hatırladaq ki, millimizin yer aldığı qrupda hər 4 komanda ötən il elit raundda çıxış eləyib. Və onlardan Ukrayna, hazırda meydanda olan oyunu izlədiyimiz Ukrayna, hansı ki qayda pozulur. İndi Mikhailichenko növbəti dəfə qaydanı pozur. Tori Hansen bu dəfə də onu bağışlayır. Bir qədər əvvəl şifahi xəbərdarlıq etmişdi, rəqibin köynəyindən tuturdu Mikhailichenko. Cərmə zərbəsi kim yerinə yetirəcək bu cərmə zərbəsini? Baxaq, Tori Hansen işarə edir ki, gözləmək lazımdır. Amir Goyaqdır, səhv eləmirəmsə, cərmə zərbəsini yerinə yetirən futbolçu. İlk maçda demək olar ki, bütün cərmə zərbələrini məhz bu futbolçu yerinə yetirildi. Cəmi bir dəfə topun gerisinə Zinedin Musteda Nagic keçdi, onda da cərmə zərbəsindən qol vurdu. Amir Goyaq. Onu görürsünüz ekranlarınızda. Amir Goyaq birbaşa qapıya vurur. Yaxın küncü düşünmüşdü, amma top qapıdan aralı keçir. İndi qapıdan zərbə. Qapıdan zərbə. Bir qədər tələssə, daha yaxşı olar məncə Ukraynalı futbolçular daha cəld tərpənib. Fasiləyə qədər hesabı bərabərləşdirmək haqda düşünmək olar. Amma Ukraynanın 26 dəqiqə ərzində göstərdiyi oyunda nəsə hesabı bərabərləşdirəcəyinə ümid azdır. Gəlin etiraf eləyək, məni gəlir ki, Toni Karaçic ilk oyununu Ukrayna komandasının çox yaxşı analiz edib və 26 dəqiqənin tamamında Bosniyalıların bütövlüklə üstünlüyündən söhbət gedir. Toni Karaçic səsini eşidirsiniz. Təəssüf ki, serbcə anlamadığım üçün nə dediyini başa düşmədim, amma diqqətlə qulaşsaq bəlkə də anlamaq olardı. Amma bir fikrimiz oyundadır. Sizin də fikriniz bu oyunda olsun. Heyətdə, bax bu heyətdə meydanda olan 22 futbolçu arasında gələcəyin milyonlarla qiyməti olacaq ölçülən futbolçularını görəcəyinizə əminəm. Eləcə də görəcəyimə. Şved uzaqdan zərbə, bu futbolçunun 1 milyon qiyməti var. Bax bu zərbəni vuran futbolçu. Sevilya bu futbolçunu yeni qoşulan tamaşaçılarımıza xatırladım. Sevilya bax hazırda zərbəni vuran 10 nömrəli Şvedin transferi üçün 1 milyon pul xərcləyib. Və hazırda Sevilyanın gənclər komandasında çıxış eləyir. Gələcəkdə Sevilya bu futbolçunu əsas heyət üzvü kimi görür. Ukraynanın perspektiv vəd edən gənc futbolçular arasında ən yaxşı perspektiv vəd edən futbolçu kimi qiymətləndirilir, dəyərləndirilir. Baxaq, bəzən işte bu seçimlər özünü doğrultmur. Hələli Şvedin o perspektivini biz Baylarenada 29 dəqiqə ərzində görməm ki, 28 dəqiqə ərzində. Əvəzində Amir Goyaq, Zinedin Musteda Nagic, eləcə də Amir Hacı Ahmetoviç bu futbolçular özlərini yaxşı tərəfdən göstərə biliblər. İndi Amir Goyaqın cərmə meydançası istiqamətini ötürməsi, ötürmənin qarşısını müdafiəçilər kəsdilər.
Zinedine Musa'dan Agic, onun uzaqdan zərbəsi, qapçı yaxşı oynayır, topu tuta bilməsə də istiqamətini müəyyənləşdirdi və qolu imkan vermədi. Out. Timçuk. Ötürməsi dəqiq olmur Timçukun, amma topu Ukraynalar ələ keçirdilər. Kupalyonuq, sol cinahı ötürmək olar. Kutulyak. Kutulyak bir rəqibindən sıyrıldı, çox yaxşı sıyrılır, ötürməsini dedir. Kupalyonuq onun uzaqdan zərbəsini müdafiəçilər topun qarşısını kəsdilər. Bosmankovic idi, top Ukraynalar Ukraynalı futbolçulardadır. Uzaqdan zərbə. Nə? Qapıdan zərbə ilə yaxınlaşır. Top qapıdan xeyli aralı keçir. Zərbəni vuran futbolçu 19 nömrəli Fursov idi. Oleg Kuznetsov dəyişikliyə atır. Artıq 30-cu dəqiqədə Oleg Kuznetsov komandasının oyunundan narazıdır və kim çıxır oyuna? Vladimir Shepelev. 8 nömrəli forması ilə biz onu meydanda görəcəyik. Baxaq kimi əvəz eləyəcək. Yəqin ki, yarım müdafiə xəttindən kimisə əvəzlənməsinə qərar verib. Yaroslav Fursov ola bilər bu. Baxaq. Açığı Yaroslav Fursov yarım müdafiənin dayağında heç də yaxşı təsir bağışlamırdı. Ümumi ansambuldan ən geri qalan futbolçu məhz o idi. Oleg Kuznetsov da bunu görürdü və onu 30 dəqiqə şans verdi. 30 dəqiqə ərzində özünü toparlaya bilmədi Fursov və elə də olur. 19 nömrəli futbolçu Yaroslav Fursov meydandan çıxır. Onun əvəzinə 8 nömrəli Vladimir Shepelev. Vladimir Shepelev, baxaq, 8 nömrəli forması ilə o nə ilə yadda qalacaq? Oleg Kuznetsovun Fursova əl işarəsindən də, yəni görüşməsindən də anlaşıldı ki, Oleg Kuznetsov əfsanəvi 4 nömrə razı deyil yetirməsindən. Onun oyunundan. Timçuk, Şved və Shepelev oyuna girər-girməz. Top onu ötürüldü, amma o meydanda saxlaya bilmədi. Daha doğrusu, öz komanda yoldaşlarında topu saxlaya bilmədi. Ukraynanın hücumu davam eləyəcək. Pixalyonuq. Sağcına ötürülən top. Yaxşı ötürməkdi. Timçuk da hücuma qoşuldu. Sağcına müdafiəsi. Amma rəqiblərindən sıyrılanmadı. Amir Qoyaq. Hələ ki, bu seçmə mərhələdə ən çox diqqətimi çəkən futbolçu məhz bu olur. Bosniya komandasının 10 nömrəsi. Dinamo Zagrebin şərəfini qoruyur. Xorvatiya çempionatında zaman-zaman sonradan oyuna daxil olur. Yəni, əsas komandanın üzvü kimi. Amir Qoya. Qiyməti isə transfer marketin dəyərləndirməsinə görə 320 min funt sterling civarındadır. Təxminən bu qədər dəyərləndirilir, amma belə davam etsə bu futbolçu gələcəkdə 10 dəfə ən azı qiymətinin qalxacağını ehtimal etmək olar. Sadəcə bu ehtimallar. Amir Hacıahmetoviç, Osmankoviç qapçı ilə oynayır. Kütahya, Kütahya topu irəli vurur. Orada komanda yoldaşlarından kim var? Deminoviç rəqibin üzərinə gəlsə də Timçuk pis oynamadı. Qayda pozulur. Hakim oyunu saxlayır. Kutulyak qaydanı pozmuşdu. Kadushiçə qarşı. 33-cü dəqiqə Bosniya komandasının üstünlüyü var. Minimal hesablı. Yeganə qolu. 11-ci dəqiqədə 8 nömrəli futbolçu Amir Hacı Ahmetoviç vurub. Çox gözəl qol alınıb. Qolu izləməyən tamaşaçılarımız üçün defirestorlarımız yəqin ki, oyunda yaranan fasilə zamanı həmin qolun təkrarını bir daha təqdim eləyəcəklər. Bu qolu izləməyə dəyər. Baxın, həmin qolun təkrarını bir daha izləyirik. Amir Hacıahmetoviç yerə yıxıldı, amma sona qədər mübarizə apardı və möhtəşəm, çox gözəl zərbə ilə əla qol vurdu. Bu qoldan sonra iki dəfə Bosniyalılar hesabı artırmağa yaxın oldular, amma hər iki halda qapı dirəyi Ukrayna komandasının köməyi oldu. Şved. Shepelevə top çatmadı. Shepelev də hələ ki oyuna sonradan daxil olsa da 30-cu dəqiqədə Oleg Kuznetsov onu Fursovla əvəzləsə də hələlik bu futbolçu da
öz oyununu tapa bilməyib. Baxaq, müdafiənin mərkəzində dayaq yan müdafiəçi kimi hücumların qurulmasında əsas funksiyanı məhz bu futbolçu yerinə yetirməlidir bu qalan dəqiqələrdə. Baxaq, Alek Kuznetsovun bu güvənindən bu futbolçu necə yararlanacaq? Sağ cinahdan Timçuk hücuma qoşuldu. Topda məhz onu ötürülür. İndi Ukrayna komandasının əla hücum ola bilərdi, amma ötürmə dəqiq olsaydı. Müdafiəçilər yaxşı oynayır. Todorovic topu irəli vurur. Kriminovic, Amir Goyak. Qolun müəllifi Acahmetovic. İndi sol cinahdadır. Mərkəz oynayır. Vusedan Agic, Amir Goyak. Kibir isə bütün hücumlar zamanı Amir Goyak'ın iştirakı olur. Bütün ötürmələr Amir Goyak'dan keçir. Demək olar ki, sözsüz. Kadušić, Acahmetovic, Mustedan Agic, Zinedine Zidane'ın adaşı. Yəqin ki, valideynləri onun Zidane olmasının arzusu ilə məhz adını Zinedine qoyublar. Amma Zidane olmasına etiraf eləyək. Hələ çox var Mustedan Agic'in. Zinedin Mustedan Agic topu sol cinaha göndərir, cinaha dəyişdi. Kliva var, Kliva ilk oyunda start heyətində yer almamışdı Türkiyə komandası ilə görüşdə. Sonradan onu Qaraçiç meydana buraxdı və indi bugün start heyətində ona şans verib. Eric 3 futbolçunun əhatəsindən çıxa bilmədi. Kuçulyak ona qarşı köbüd oynuyor Eric. Hakim oyunu saxlayır. Və sarı vərəqə Eriçə göstəriləcək, təhlükəli əks hücumun qarşısını bilərəkdən kobudluqla aldığı üçün. Baxın, təkrarı bir daha izləyək. Tony Hansen, Norveçli Tony Hansen Eriçə sarı vərəqə göstərir. Bosniya-Hersegovina komandasının sağ cinahı hər iki futbolçu Elmedin Eriç. Hər iki futbolçu sarı vərəqə ilə cəzalandırılıb. Kadušić və Eriçdən söhbət gedir. Oyunda iki sarı vərəqə göstərilib. Cəmi ilə məhz bu futbolçulara göstərilib. Sağdan ötürülən top. Timçuk. Kimlə oynayır? Timçuk. Ötürməsi dəqiq olmur. Şved. Şved meydanda topu saxlaya bilmir. Out atışını Todorovic yerinə yetirir. Amir Goyak'ı düşündü, amma Amir Goyak'dan öncə Ukraynalı futbolçular. Top ələ keçirdə Pixalyonuk, sol cinahlı oynayır Qutsyak. Qutsyak, özür istəyirəm. Top meydanda saxlaya bilmədi Qutsyak. Mir Hacıahmetoviç qolu vuran futbolçu Danimarkada da olsa da Bosniyalıdır və Bosniya komandasının da şərəfini qoruyur. Cəlmə zərbəsini Bosniyalılar yerinə yetirdilər. Osmankoviç topu irəli vurur. Amma orada irəlidə Şevçenko var. Mikhailichenko, Şevçenko. Maraqlıdır bu adlar. Ukrayna futbolunun əfsanələri, bu soyadları sözsüz ki, əfsanə kimi Azərbaycanlı futbol azarkeşləri yaxşı xatırlayırlar. Və indi Şevçenko topladı. Topu Mikhailichenko götürür. Mikhailichenko Qutsulyak. Mikhailichenko özü irəli getdi. Şepilev. Geri oynuyor Şebilev. Sinica. Şevçenko. Şebilev. Mikhailichenko. Qutsulyak. Top meydanı tərk edir. Out. Mikhailichenko. Dəqiq olmur Mikhailichenko. Hücum devam edəcək. Sağcına ötürülən top. Timçuk. Sağ cinahda çox fəyaldır bu oyunçu. Onun ötürməsi. Bax, kim var orada? Yalnız müdafiəçilər, Bosniyalı müdafiəçilər. Az qala topu çıxararkən
səhvə yol verəcəkdi Kadušić. Onun zərbəsindən sonra top komanda yoldaşına tuş gəldi. Düz üzünə bu Hacıahmetov isi qolu vuran futbolçu 39-cu dəqiqədə məhz hazırda yerdə yıxılan futbolçu, yerdə olan futbolçunun vurduğu yeganə qolla Bosniya irəlidədir. Top düz üzünə tuş gəldi. Qüvvətli zərbədən sonra Kadušićin qüvvətli zərbəsindən sonra Hacıahmetov ayağa qalxdı, artıq oyunu davam etdirəcək. Bosniyanın yarım müdafiə xəttinin dayaq yarım müdafiəçiləri Mustedanagic və Hacıahmetov çox yaxşı oynayırlar bu gün. Ötən oyunda olduğu kimi. Ukrayna komandasının hücumunun Mikhailchenko idi. Bu ötürməsi dəqiq olmuyor Mikhailchenko'nun. Topu çıxararkən səhvə yol verdilər Bosniyalılar. Top yenidən Ukrayna komandasının oyuncularındadır. Mikhailonov geri oynayır. Şevçenko. Şevçenko topu sağ cinaha göndərir. Şved istiqamətində. Şved. Top Şveddə dələdə. Şved. Ona qarşı sanki çobunluq var idi, amma top onda olduğu üçün Hansen oyunu saxlamadı. Ukraynalılar bir qədər fəallığı artırıblar. Şepilev. Şved. Şved. Zərbə vurmalar, zərbə vurulur. Pikalyonovun zərbəsindən sonra Çutahya, Emir Çutahya çərçivədə yaxşı oynadı. Alek Kuznetsov, Ukrayna komandasının 19 yaşlarının baş məşqçisi, indi zədələnən futbolçu var. Bu Todorovic'di, həkimlərin müdaxiləsinə ehtiyac var. 40-cı dəqiqə tamamlanıb, hesab 1-0 Bosniya komandasının xeyrinədir. Yaranmış fasilədən istifadə edib Alek Kuznetsovun nəticələri haqqında demək istəyirəm, 3 dəfə seri çempionu olub bu futbolçu. Sizdə oyundan maraqlı görüntüləri 3-40 dəqiqənin tamamında izləyin. 3 dəfə seri kubokunun qalibi olub Alek Kuznetsov, Dinamo Kiyevin niyyətində sözsüz ki İndiki Çempionlar Ligası, o vaxtki Çempionlar Kuboku yarışında yarın finala qədər irəliyib Dinamo Kiyevin heyətində. Kuboklar Kubokunun qalibi olub 1986-cı ildə Alek Kuznetsov. Hətta Şotlandiya çempionu da olub. Və 1988-ci ildə Avropa Çempionatının final maçında Hollandiyaya məğlub olub SSR yığma komandası heyətində və gümüş medal qazanıb. İndi Toni Karaciç yetirməsinin vəziyyəti ilə maraqlanır. Oyunu davam etdirə biləcək, yoxsa yox. Sanki mənə gəldi ki, Todorovic oyunu davam etdirə bilməyəcək. Baxaq. Hazırda meydanda yoxdur. Azlıqdadır Bosniyalılar. Belə başa düşdüm ki, Amir Goyanı dedi Toni Karaciç ki, hələlik sol cinaha çəkil, səhv etmirəmsə, yoxsa yox. Baxaq. Önəyini dəyişəcək Todorovic. Ondan sonra oyuna qayıdacaq. Sol cinah müdafiəçisi. İndi Amir Goyan sol cinaha çəkilib. Elə də var. Kliva bir qədər müdafiəyə yaxın oynayır. Sol cinah yarım müdafiəçisi. Amir Goyan isə sol cinah yarım müdafiəçisi funksiyasındadır. Todorovic meydana qayıdana qədər. Todorovic artıq hazırdır. Dönüşü Toni Hansen'in işarəsindən sonra baş tutdu. Və indi cərmə zərbəsi təyin olunur Toni Hansen tərəfindən. Cərmə zərbəsini Ukraynalı futbolçular yerinə yetirəcəklər. 43-cü dəqiqədə nəzərə alsaq ki, ilk maçda məhz cərmə zərbəsindən qol vurmağa müvəffəq olmuşdu Ukrayna komandası Azərbaycan yığmasının qapısına. Cərmə zərbəsi 4-cü qol Aleksey Qutsulyak vurmuşdu. Məsələn, topun gerisində Qutsulyakla yanaşı kim var? Bu 5 nömrəli Svetoslav Şapovalovdur. Zərbəni kim vuracaq? Kifayət qədər uzaq məsafədir. Cudahiyə 3 nəfərli canlı sədd qurub. Canlı sədd
4-cı ad Ukrayna komandasındandır. Uçilyak uzaqdan zərbə. Buna zərbə demək olmaz. Çutayacın bu topu tutmaqdan asan heç nə ola bilməzdi. İlk hissə artıq tamamlanmaq üzrədir. Bayıl arenada ilk hissədə Bosniya komandasının həm ərazi, həm də hesab baxımından üstünlüyündən söhbət gedir. Bosniya komandası ilk hissədə 11-ci dəqiqədə Hacı Ahmetov üçün vurduğu qolla hesabı açdı, amma bununla da kifayətlənmədi. Daha sonra 200%-li qol şansı var idi Bosniya komandasının. Hər iki epizodda qapı dirəyi Ukraynalıları qoldan xilas elədi. Ali Kuzisov oyunda dəyişiklik etdi 30-cu dəqiqədə. Dayaq yarı müdafiəsini dəyişdi və indi hesab bərabərləşir. Və bu dəyişikliyi effektini verdi. Əhsən Ali Kuzisov oyunu oxudu. Və indi qolu vuran futbolçu kim oldu? Baxaq, təkrarı bir daha izləyək. Səhv eləmirəmsə bu Qusulyak idi. Qolu vuran futbolçu. Bəli, 17 nömrəli futbolçu Aleksey Qusulyak hesabı bərabərləşdirir. Qarşılaşmanın 45-ci dəqiqəsində 30 dəqiqə ərzində Bosniya komandasının tam üstünlüyü var idi. Alek Kuznetsov 30-cu dəqiqədə 19 nömrəli Yaroslav Fursovu əvəzlədi Vladimir Şepelevlə və bu əvəzləmə öz nəticəsini verdi və fasiləyə qədər Ukrayna komandası hesabı bərabərləşdirməyə müvəffəq oldu. Bu arada Ömər Paşayevin işarəsini gördü. Ömər Paşayev baş hakim Tony Hansenin birinci hissənin vaxtında ən azı 2 dəqiqə əlavə elədiyini işarə etdi. İndi birinci hissədə biz son 2 dəqiqəni də izləyəcəyik. Əgər Tony Hansen gedişdə nəsə artırma dəqiqələrinə ehtiyac görməsə. Hesab bərabərləşir Bayıl Arenada. Ukrayna komandası hesabı bərabərləşdirdi. Vurmayana vurarlar prinsipi bu oyunda da işə düşdü. Nəzərə alsaq ki, 2 dəfə Bosniyalıları Amir Qoyakın etirazı onun qarşısı çobudluqla alındı. Hakim oyunu saxladı. Amir Qoyak top məhz ondadır. Bosniya komandasının lideridir. Əsli liderlik keyfiyyətləri var. Demək olar ki, bütün Bosniya komandası onun liderliyini qəbul edib hər bir futbolçu və özünü lider kimi göstərir meydanda bu oyunçu. Bəlkə də siz bəzən bu anları görmürsünüz, eşitmirsiniz. Meydanda komandanı məhz idarə edən şəxs futbolçu Amir Qoyakdır. İstəyir müdafiədə, istəyir yarım müdafiədə, istəyir hücumda. Bu futbolçunun sözü eşidilir. Hər komandaya belə bir lider lazımdır məncə. Müdafiəçilər topu uzaqlaşdırırlar. Timçuk, Svet. Timçuk, sağ cinahda. Çox yaxşı oynayır bu futbolçu. Müdafiəçi kimi tez-tez hücumlara qoşulur və bu arada Tony Hansen ilk hissənin başa çatdığını bildirən fitini səsləndirdi. Biz fasiləyə ayrılırıq. Fasilədən sonra yenidən Bayalarında Ukrayna Bosniya oyununda görüşərik. Bugün Avro 2016-ya son vəsiqələrin müəyyənləşəcəyi play-off oyunları başlanır. Rusiya prezidenti Vladimir Putin də doping qalmaqalından danışdı. CBC Sportda NBA həyəcanı davam edir.
Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Xəbərlərin növbəti buraxılışı ilə efirdəyik. Bakıda 19 yaşlı futbolçuların Avropa Çempionatının qrup seçmə turnirində bugün ikinci turun oyunları keçirilir. CBC Sportla canlı yayımlanan Bosniya-Hersegovina-Ukrayna maçında hazırda fasilədir. Saat 18-də başlanacaq Azərbaycan-Türkiyə maçını da birbaşa təqdim edəcəyik. Sabah isə 21 yaşlılarımız səfərdə Almaniyalı yaşıdları ilə üz-üzə gələcəklər. 21 yaşlı futbolçulardan ibarət millimiz Avropa Çempionatının seçmə mərhələsi çərçivəsində sabah növbəti maçına çıxacaq. 7-ci qrupda mübarizə aparan futbolçularımız Almaniyalı yaşlılarının qonağıdır. Təbii ki, millimizi çox çətin səfər oyunu gözləyir. Xatırladaq ki, meydan sahibləri keçirdikləri 3 oyunun hamısında qalib gələrək qrup lideridir və qələbələrdən biri də Bakıda məhz futbolçularımızla maçda əldə olunub. Bizim U21 isə yalnız ilk görüşdə səfərdə Farer adaları komandasına minimal hesabla qalib gəlib, sonra Avstriya kollektivini 2 dəfə, eləcə də Almaniya və Finlandiya uduzub və 3 xalla 4-cü pillədə qərarlaşıb. Millimizin heyətinə gəlincə baş məşqçi Yaşar Abzadə Almaniya ilə səfər maçını 4 söhbət Gladbach və Neustrelitz komandasında çıxış edən Kərəm Benke, Taşqın İltər və Bilal Sezərdən gedir. Almaniya-Azərbaycan maçına Bakı vaxtı ilə saat 21-də start veriləcək. U21 millimiz Avropa Çempionatı 2017-nin seçmə mərhələsində Almaniyanın ardınca noyabrın 17-sində Bakıda Rusiya kollektivini qəbul edəcək. Bir sıra milli komandalar isə 2018-ci il Dünya Çempionatının seçmə oyunlarına hazırlaşırlar. Maraqla gözlənilən görüş Cənubi Amerika zonasında olacaq. Buenos Aires'də qarşılaşacaq Argentina və Braziliya komandalarının oyunu ərəfəsində meydan sahiblərinin baş məşqçisi Gerardo Martino mətbuat konfransında jurnalistlərin suallarını cavablandırıb. Braziliyalıların heyətində xüsusi istedada malik Neymar kimi oyunçu var. Ancaq yenə də Braziliya oyunun favoriti deyil. Bu qarşılaşmada qələbə qazansaq da, məğlub olsaq da dünyanın ən yaxşı futbolçusunun olmaması hər zaman hiss edilir. Messi, Agüero və Tevez oynamayacaq. Buna baxmayaraq, hələ də favorit bizik. Buenos Aires-ə gələn Braziliya millisini geniş azarkeş ordusu qarşılayıb. 5 qat dünya çempionlarının baş məşqçisi Dunga mətbuat konfransında sualları cavablandırıb. 52 yaşlı mütəxəssis sözlərinə komandasının aparıcı oyunçusu olan Neymarın dünyanın ən yaxşı futbolçuları Messi və Cristiano Ronaldo ilə müqayisəsi ilə başlayıb. Bu ilki statistik göstəricilərə baxsaq, görərik ki, Neymar çox irəlidədir. Messi bir müddətli zədəlidir. Ronaldo isə hazırda gözlənilən səviyyədə deyil. Rəqibin heyətində itkilər var, ancaq Argentina ilə Argentinadır. Bu komanda son dünya çempionatının finalçısıdır. Çox mükəmməl oyunçuları var, ancaq bu görüşdə hər iki komandanın şansları eynidir. Favorit yoxdur. Cənubi Amerika futbolu çox inkişaf edib. Artıq burada zəif rəqib yoxdur. Xatırladaq ki, Argentinalılar son 3 maçda qələbə üzünə həsrət qalıblar. Həmçinin komanda 181 dəqiqədir gol sevinci yaşamır. Braziliya millisinin son 4 rəsmi oyununda komandasına kömək edə bilməyən Neymarın isə bu qarşılaşmada əsas heyətdə meydana çıxacağı gözlənilir. Qeyd edək ki, Argentina və Braziliya komandalarının oyunu noyabrın 12-sindən 13-ünə keçən gecə Bakı vaxtı ilə saat 4-də başlayacaq. Bu qarşılaşmadan əlavə seçmə mərhələyə 2 qələbə ilə başlayan Çili komandası öz meydanında Kolumbiya millisini qəbul edəcək. Sonuncu dəfə 2013-cü ildə qarşılaşan rəqiblərin həmin görüşündə 3-3 hesablı bərabərlik qeydə alınıb. Bu il 10 oyunda məğlub olmayan Çili qarşıdakı oyunun da favoritidir. Cənubi Amerika çempionu sonuncu dəfə martda Braziliyalılar uduzub. Kolumbiya millisi üçün bu oyunun xüsusi əhəmiyyəti var. Kolumbiyalılar son 7 maçın yalnız ikisində qalib gəliblər. Uğursuzluqda ittiham edilən Argentinalı baş məşqçi Jose Pekerman komandasının qələbə qazanmayacağı təqdirdə istefa da verə bilər. Görüş noyabrın 12-sindən 13-ünə keçən gecə Bakı vaxtı ilə 03:30-da başlayacaq. Günün əsas futbol hadisələrindən biri də Avropa Çempionatına son vəsiqələri əldə etmək üçün keçirilən play-off oyunlarıdır. Norveç öz meydanında Macaristan komandası ilə qarşılaşacaq. Gələn Fransada keçiriləcək futbol üzrə Avropa Çempionatının final mərhələsində son 4 yeri uğrunda play-off oyunları bugün start götürür. Osloda Norveç və Macaristan komandaları qarşılaşır. Onlar indiyəcə 18 dəfə üz-üzə gəliblər. 8 dəfə Macarlar, 5 dəfə Norveçlilər qələbə qazanır. Bununla belə son 9 oyunda Vikinglər məğlub olmur. Son 10 ildə keçirilən hər üç görüşdə isə qalib gəlib. Macaristan baş məşqçisi Bernd Stock 10 öncəsi mətbuat konfransında ideal danışıb. Gözəl futbol nümayiş etdirən əla komandamız var. Bizim üçün ən yaxşı nəticə təbii ki, qələbə olacaq. Sitatın sonu. Norveç komandasının baş məşqçisi Per Matheus Hegmadan nikbindir.
Azarkeşlərin tam yenilənmiş Norveç millisini izləmək şansı var. Komandamız inkişafdadır və mən futbolçularımdan çox razıyam. Statın sonu. Bakı vaxtı ilə saat 23:45-də başlanacaq maçı Mark Lattenburgun rəhbərliyi ilə İngiltərədən olan hakimlər briqadası idarə edəcək. Xatırlatmaq yerinə düşər ki, noyabrın 13-də Bosniya-Hersegovina İrlandiya, 14-də Ukrayna-Sloveniya və İsveç-Danimarka oyunları keçiriləcək. Son günlərin ən ciddi müzakirə olunan idman hadisəsi Rusiya atletlərinin dopingdən istifadə etməsidir. Proses o həddə çatıb ki, hətta prezident Vladimir Putin də məsələyə münasibət bildirməli olub. Rusiyalı atletlərin doping qalmaqalına bu dəfə ölkə prezidenti Vladimir Putin münasibət bildirib. O, Soçidə təşkil olunmuş xüsusi iclasda idman naziri Vitali Mutkoya məsələ ilə daha ciddi məşğul olmağı tapşırıb. Cənab nazir, sizdən və bütövlükdə nazirlik əməkdaşlarından bu məsələni diqqətdə saxlamağı və daha dərindən maraqlanmağı xahiş edirəm. Bundan savayı biz özümüzlə araşdırmalar aparmalı və bütün detallara aydınlıq gətirməliyik. Bu işdə beynəlxalq qurumlarla ən yüksək səviyyədə əməkdaşlığımız vacibdir. Xatırladaq ki, bir neçə gün öncə Ümumdünya Antidoping Agentliyi Rusiya atletlərinin doping istifadəsi ittihamı ilə çıxış edib. Nəticədə, şimal qonşularımızın beynəlxalq yarışlardan kənarlaşdırılması, eləcə də bugünə dək əldə etdiyi nəticələrin ləğvi məsələsi gündəmə gəlib. Sabah Avstraliyada judo üzrə Okeaniya Kuboku uğrunda açıq çempionat başlanır. Azərbaycan yığması da iştirakçılar arasındadır. Noyabrın 13-də startı veriləcək beynəlxalq yarış 2 günə yekunlaşacaq. Bir müddət öncə Afrika açıq çempionatında mübarizə aparan judoçularımız Okeaniya turnirində də çıxış edəcək. Avstraliyaya 11 tatami ustamız yollanıb. Bunlar Oruc Vəlizadə, Tərlan Kərimov, İsmail Piriyev, Fəqan Quluzadə, Abdulhaq Rasullu, Hüseyn Rəhimli, Məmmədəli Mehdiyev, Rüstəm Alimli, Uşangi Kokauri, eləcə də xanım judoçularımız Ayşə Qurbanlı və xanım Hüseynovadır. Xatırladaq ki, Azərbaycan judoçuları Afrika açıq çempionatında 4 bürünc medal qazanıblar. Müntəzəm NBA basketbol çempionatında gərgin keçən oyunlar bir-birinə əvəz edir. Səhər saatlarında CBC Sportla canlı yayımlanan görüş də bu mənada istisna olmayıb. NBA müntəzəm çempionatın növbəti oyun günündə Portland Trail Blazers San Antonio Spurs ilə qarşılaşıb. Oyun boyu üstün olan qonaqlar yekunda 113-101 hesabı ilə qalib gəlib. Bu meydan sahiblərinin dalbadar 3-cü məğlubiyyətidir. Oyunun ən məsuldar basketbolçusu keçmiş komandası ilə görüşdə 23 xal toplayan LaMarcus Aldridge olub. Portland-da isə 22 xal 9 asist və 6 reboundla Damian Lillard fərqlənib. Onu da qeyd edək ki, azarkeşlərin maraqla gözlədiyi Utah Jazz Miami Heat qarşılaşmasını sabah saat 4:30-da CBC Sport canlı yayımlayacaq. İndi isə növbə çatdı dünya idman aləmində baş verən ən maraqlı məlumatlardan hazırladığımız xəbərlər blokuna. Mövsümün əvvəlində böyük ümidlərlə Trabzonsporda baş məşqçi vəzifəsinə gətirilən Şota Arveladzanın klubla yolları ayrılıb. Gürcü mütəxəssis Superliqada 12-ci pillədə qərarlaşan Trabzonspor klubunda zaman-zaman futbolçularla da anlaşılmazlıq yaşamışdı. Komandanı yeni baş məşqçi təyinatına dək Sadi Tekelioğlu çalışdıracaq. Müqaviləsinə vaxtından əvvəl xitam verildiyi üçün Arveladze isə 200 min avro məbləğində kompensasiya ödəniləcək. İspaniya milli komandasının müdafiəçisi Gerard Piqué Barcelona və Real Madridin İngiltərə Premier Liqasında uğursuzluğa düçar ola biləcəyini ehtimal edib. Barcelona futbolçu mövzu ilə bağlı belə deyib. Məncə Barcelona və Real İngiltərə Premier Liqasında oynamağa başlasalar ilk mövsümdə çempionluğu qazanmaq şansları yüksək olmazdı. Məsələn, Stoke City ilə səfərdə oynamaq olduqca çətindir. Elə Manchester United və Chelsea də La Liqada eyni uğursuzluğa düçar olardı. Fikrimcə onlar da ilk cəhddən çempionluğu qazana bilməzlər. Leicester klubunun futbolçusu Jamie Vardy toyunu təxirə salıb. 28 yaşlı hücumçu nigah mərasimi Avro 2016-nın başlama günü ilə üst-üstə düşdüyü üçün belə bir addım atıb. Hazırda 12 qolla Premier Liqanın bombardiri olan Vardy İngiltərə milli komandasının baş məşqçisi Roy Hodgson-dan yığmaya təklif gözlədiyini də dilə gətirib. Bu saata bu qədər əziz tamaşaçılar. Xəbərlərin növbəti buraxılışlarında görüşəcəyik. CBC Sportun efiri isə Bosniya-Hersegovina Ukrayna görüşünün ikinci hissəsinin canlı yayımı ilə davam edir. Məşqçilərin hər ikisi də öz taktikasını hücum üzərində qurublar. Deyəsən, bizi çox gərgin oyun gözləyir. İkinci hissədə daha çox qol olacağını təxmin edirsən? Onda elə indi, ikinci hissə qol-qol oyna. Bu və yüzlərlə digər canlı və yeni mərc növləri artıq topazda. İndi sən də bir topaz məntəqəsinə gəl. Canlı oyna, canlı qazan.
yenidən qayıdırıq bayılar. Yəni 19 yaşlıların Avropa çempionatında birinci seçmə mərhələnin ikinci turunun oyunu Bosniya və Hersegovina Ukrayna komandalarının qarşılaşması ilk hissə haqqında nə deyə bilərik? Gözəlim Azərbaycan bayrağı. İlk hissə haqqında nə deyə bilərik? İlk hissədə Bosniya komandası oyuna çox yaxşı başladı. İlk 30 dəqiqədə Bosniya komandasının bütövlükdə üstünlüyü var idi və bu üstünlüyü hesabda da özünü göstərdi. Gördüyünüz, izlədiyiniz bax bu gözəl qolla Hacı Ahmetoviçin uzaqdan vurduğu qolla əla qol idi, əla zərbə idi, etiraf eləmək lazımdır. Bosniya komandası hesabı açdı və bu hesabdan sonra iki dəfə bosniyalılar hesabı öz xeyirlərinə daha da dəyişə bilərdilər. Qapı dirəyi onlara mane oldu. Oyunun gedişində əvəz etməyə əl atdı Oleg Kuznetsov, Ukraynanın 19 yaşlarının baş məşqçisi və bu əvəz etmə özünü doğrultdu. Birinci səhənin tamamında, yəni son dəqiqəsində Kuzulyak bərabərlik topunu vurmağa müvəffəq oldu. Qolları izlədik birinci hissədən. Maraqlı görüntülərdir. Efir rejissorlarımız bizə bu görüntüləri təqdim edirlər. Nə deyə bilərik ilk hissə haqqında? İlk hissədə baxımlı oyunu izlədiyimizi etiraf eləmək lazımdır. Baxmayaraq ki, 19 yaşlılardır, amma kifayət qədər mübarizlik, gərginlik və vurulan qollar, qol epizodları da var idi. Bu komandaların ilk turdakı oyunları haqqında mən xatırlatma edeyim. İlk turda Bosniya komandası Türkiyəni məğlub etməyi bacarmışdı. Hesabda geri, oyunun gedişində hesabda geri olsa da daha sonradan 2 gol vuraraq Bosniya komandası qələbə qazanmağa müvəffəq oldu. Təbii ki, Türkiyə komandasının heyətdə azlıqda qalmasından sonra da heyətdə azlıqda qalması da bu işdə onlara kömək oldu. Amma Ukrayna komandası isə meydan sahibi, yəni bizim komandamız 19 yaşlılarımızı məğlub etmişdi. İlk hissəsi 0-0 hesabı ilə başa çatan qarşılaşmanın ikinci hissəsində Ukraynalılar qapımıza 4 dəfə yol tapdılar və 4-0 hesablı qələbə qazandılar. İlk turun nəticələrindən sonra sözsüz ki, bizim növbəti mərhələyə adlamaq şanslarımız baxımından Ukrayna komandasının bugünkü oyunda qələbəsi bizim üçün daha əlverişli nəticə hesab oluna bilər. Nəzərə alsaq ki, bizim hələ Bosniya ilə, beləcə də bugün Türkiyə ilə oyunumuz var. Yeri gəlmişkən saat 18:00-da Bayıl Arenada Azərbaycan-Türkiyə maçını izləməyi unutmayın. Stadiondan deyil, stadionda izləmə imkanınız yoxdursa, sözsüz ki, CBC Sport televiziyasının qarşısına əyləşin və Azərbaycan-Türkiyə maçını CBC Sportun efirində izləyin. Sözsüz, indi dəyişiklik var Bosniya komandasının heyətində. 3 nömrəli futbolçu Omar Paşagic Vedat Glivanın əvəzinə meydana daxil olur. Sol cinah müdafiəçisini, yarım müdafiəçisini əvəzlədi Toni Karaçic. Start heyətləri haqqında mən xatırlatma verim. Toni Hansen indi köməkçilərinin işarəsini gözləyir və saatlar yoxlanılır və oyun başladı. İkinci hissə başladı. Ukraynalılar oyuna başladılar və dərhal da irəli ötürmə Kuzulyak qolun müəllifi Ukrayna komandasının heyətində topu qəbul edə bilmədi. Start heyətləri Bosniya komandasının start heyəti Emir Çutayi, Advan Kaduşi, Zinedin Mustedanagic, Kemal Osmankovic, Arman Corovic, Elmeddin Eric, Amir Hacahmetovic, Vladimir Kriminovic, Amir Goyak, Darko Todorovic və Vedat Gliva'dan ibarət idi, amma ikinci hissədə Vedat Gliva əvəzləndi Omar Paşagic ilə. Ukrayna komandasında isə Oleg Kuznetsov bu start heyətinə güvənmişdi. Vladimir Makhankov həm də kapitandır, həm də qapıçıdır. Svetislav Şapovalov, Vladimir Sinitsa, Aleksey Şibitun, Marin Şved, Aleksandr Pixalyonuk, Aleksey Kuzulyak, Aleksandr Timçuk, Yaroslav Fursov start heyətində idi, amma 30-cu dəqiqədə oyundan razı olmayan, onun oyundan razı olmayan Oleg Kuznetsov onu əvəzlədi Vladimir Şepelevlə və bu əvəzetmədə özünü doğrultdu. Ukrayna komandası öz oyununu məhz bu əvəzetmədən sonra tapmağa başladı. Bundan başqa Bogdan Mikhailichenko və Dmitri Shevchenko start heyətində yer alıb. Əvəzetmələr hər iki komandada cəmi bir futbolcudan ibarətdir. Baxaq, ikinci hissədə komandalar nə ilə yadda qalacaqlar? Ukrayna komandası ilk maçda ikinci hissədə ələxsus fəallığı ilə seçilmişdi və Azərbaycan komandasının qapısına ikinci hissədə
4 dəfə yol tapmışdı. Ümid eləyək ki, bugünkü oyunda da Azərbaycan komandasının növbəti məhəlliyə adlamaq şanslarını düşünəndə bugünkü oyunda da məhz Ukraynanın qələbə qazanacağını düşünmək olar. Və digər tərəfdən məhz Bosniya komandası da qələbəni ikinci hissədə təmin etmişdi. İki hissədən sonra hesabda geridə idi 1-0. O baxımdan hər iki komandanın ikinci hissədə oyun baxımından artırdığını nəzərə alsaq, birinci oyunun nəticələrinə baxaraq bu çıxış eləyərək sözsüz ki, ikinci hissədə daha maraqlı qarşılaşma izləyəcəyimizə əminəm. Qayda pozuntusu yox idi. İndi Ukraynalıların əks hücumunu izləyəcəyik. Bu Şveddir, sağ cinahdan Timçuk da ona köməyə gəlib, amma Şved hələ ki topu özündə saxlayır. Özü uzaqdan zərbə vurmaq qərarına gəldi. Ayaqla zərbə idi və indi bu dəfə qapı dirəyi Bosniyalıların köməyinə gəldi. Təkrarı bir daha izləyəcəyik. Orada top rəqibə də dəyib, istiqamətini dəyişmişdi mənə gəlir. Qayda pozuntusu, hakim dərhal oyunu saxlayır. Kifayət qədər kobud oyun var idi Eriçə qarşı. Bu 5 nömrəli futbolçu Svetoslav Şapovalov idi. Hakim Tony Hansen, Norveçli hakim, yeri gəlmişkən hakimlər haqqında da danışacaq. Oyunu saxladı. Hakimlər briqadası, baş hakim Norveçli Tori Hansendi. Ona kömək edirlər, həm yerlisi Osten Etl. Cərmə zərbəsini bir daha izləyək, kobud oynamışdı burada. Şapovalov və sarı vərəqə ilə cəzalandır. Bu isə bir qədər əvvəl Şvedin zərbəsi idi. Qapı dirəyinə tuş gələn zərbə. Dirəklərin hesabında fərq azalır 2-1, amma hələlik Bosniyanın xeyrinədir. Və hakimlərin davam edeyim. Mübariz Haşimov, Svetoslav Şapovalov da sarı vərəqə ilə cəzalandırılığını xatırladaq. Bosniya komandasından isə 2 futbolçu sarı vərəqə ilə cəzalandırılıb birinci hissədə Tori Hansen tərəfindən. Mübariz Haşimov digər linesmanda 4-cü hakim funksiyasını Ömər Paşayev yerinə yetirir. Bu hakimlərin işinə Latviyalı Andrei Sipailo qiymət verəcək. UEFA nümayəndəsi isə bu qrupun bütün oyunlarında UEFA nümayəndəsi Martin Esterajidir. Macaristanlı. İzləyək, Kadushic. Topun meydandan çıxmasına imkan vermədi. Meydanın mərkəzində top uğrunda mübarizə. Hələ də mübarizə davam edir. Qayda pozuntusu yoxdur. Top indi Bosniyalılardadır. Emir Çutahya irəli vurur. Mərkəzdə kim var? Kriminovic topu qəbul edə bilmədi. Timçuk artıq geriyə gəlib və müdafiədə komandasına kömək eləyir. Şepilev səhvə yol verdi. Mustedi Nagic top saxlaya bilmədi. Şapovalov, o da səhvə yol verir. İndi Eriç top hələ keçirdi. Sağ cinahdan Kadushic ilə hücuma qoşuldu. Amir Goyak rəqibindən sıyrıla bilmədi. Bosniya komandasının heyətində ən yaxşı oyunçu kimi məhz bunu qiymətləndirmək olar. Ən azı ən yaxşılardan biridir. Eləcə də Mustedi Nagic və Hacı Ahmetoviçi qiymətləndirmək olar. 7 nömrəli futbolçu Eriç də yaxşı təsir bağışlayır. Həm birinci oyunda, həm də bu oyunun ilk hissəsinin yekununda bu təsirat yaranıb və sözsüz ki, bu futbolçular Bosniya futbolunun gələcək vəd edən oyunçularıdır. İndi qolun müəllifi, Bosniya komandasının yeganə qolunun müəllifi Hacı Ahmetoviç cərmə zərbəsini yerinə yetirir. Ötürmə cərmə meydançası istiqamətindən müdafiəçilər yaxşı oynayırlar. Mikhailichenko topu uzaqlaşdırdı. Yenidən top Ukrayna komandasının cərmə meydançasına göndərilsə də hakimin bayrağı havadadır. İtiland Norveçli offside qərarını verir və Tori Hansen də oyunu saxlayır. Ukrayna komandası ikinci hissənin debütündə meydanın özünə aid hissəsindən çıxarkən səhvlərə yol verir. Bir qədər çətinlik çəkir mənə gəlir və indi Mikhailichenko topu meydanda saxladı, amma top rəqibə dəyərək meydanı tərk elədi. Küncdən zərbəni qazandı və dərhal hündür boylu müdafiəçiləri Ukrayna komandasının cərmə meydançasına doğru rəqibin hərəkət edirlər. Cərmə meydançasında 4 futbolçu var və indi cərmə meydançasının həmin önündə 3 futbolçu da qaraul çəkirlər. Mən deyərdim Ukrayna komandasında qaydan toplara zərbə vurmaq üçün top ötürülür və indi başla zərbə alınmadı. Ukrayna komandasının hücumu davam eləyir. Yenidən ötürmə, bu dəfə ötürmə dəqiq olmur və Mustedi Nagic təhlükəni uzaqlaşdırdı. Out və dərhal Ukraynalı müdafiəçilər öz mövqələrinə çəkilirlər, öz yerlərinə qayıdırlar. Alek Kuznetsov, əfsanəvi 4 nömrə. Dinamo Kiyevin Vesteri yığmasının futbolçusu olub vaxtı ilə ələxüsus yaşlı, təcrübəli və stajlı azərbaycanlı futbol azarkeşləri bu adı çox yaxşı
xatırlayırlar. Əgər bu oyunu indi izləyənlər varsa və yaxud Alek Kuznetsov'u tanımayan gənc azarkeşlərimiz varsa həmən hücumu izləyək, qapısı çox yaxşı oynayır. Həmən yaşlı futbol azarkeşi olan qohumlarınıza xəbər edin, Alek Kuznetsov'u izləmək imkanları var. Hər halda baş məşqçi kimi onun komandasını izləmək imkanları var. Alek Kuznetsov'la bağlı xatirələri Azərbaycanlı futbol azarkeşlərinin yox deyildir. Sözsüz ki, onun oyunlarını çox yaxşı xatırlayırlar. İndi Qutsul Yaq Ukrayna komandasının bərabərlik qolunun müəllifi, onun ötürməsi uzaq küncdə, topu qapıyan olmadı və indi küncdən zərbə. Son anda hakim bildirir ki, Tore Hansen top məhz Osmankoviçə dəyərək meydanı tərk etmişdi. İndi künc zərbəsini izləyəcəyi Ukrayna komandasının ifasında Pixalyonuk bütün künc zərbələrini demək olar ki, bu futbolçu yerinə yetirir Ukrayna komandasının heyətində. Ukrayna komandası 19 yaşlılardan ibarət Avropa çempionatının final mərhələsinin sonuncu Avropa çempionatının iştirakçısıdır və indi Çutahiya yumruqları ilə topu uzaqlaşdırmaq istəsə də istədiyi kimi uzaqlaşdıra bilmədi və nəticədə qayda pozuldu. Avropa mübarizəsində Ukraynalı futbolçu Qutsulyak idi bu. Amir Goyakla mübarizədə qaydanı pozdu və hakim oyunu saxlayır. İndi cərimə zərbəsini Bosniyalılar yerinə yetirəcəklər. Çutahiya. Ötürməsi dəqiq olmadı onun. Və indi səhvə yol verir Hacıahmetoviç. Dərhal Şibetun hücumçusu Ukrayna komandasının top ələ keçirdi, amma hücum davam edəcək. Şibetun uzaqdan zərbəsi top qapıdan aralı keçir. Toni Karaçic öz mövqeyini tərk eləyib, tapşırıqlarını vermək üçün yetirmələrini müdafiədən topu çıxararkən səhvə və səhvlərə hətta yol verdiyini gördü və dərhal öz mövqeyini tərk elədi. Ömər Paşayev, 4-cü hakim, onu yerinə qayıtmağa dəvət eləyir. Ekranlarda bu görünməsəndə bizim nəzərimizdən yayınmadı. Timçuk topu sağlaşdırır. Mir Goyak. Bosniya komandasının ilk oyunda vurduğu qollardan ikincisinin müəllifi idi bu futbolçu. Birinci qolu isə Mustafa Nagic vurmuşdu. Əfsanəvi Zidanın adaşı Zineddin Mustafa Nagic. Out! Kadušić out atışını yerinə yetirdi. Kadušić, Eric irəli göndərər top. Kriminovic top ələ çondadı. Eric qarşısını birdən-birə 4 Ukraynalı futbolçu kəsdi. Bu 4 futbolçunun Eric'dən topu aldığı epizodu görəndə məhşur Labanovskinin futbola tətbiq etdiyi o ifadəni mən olduğu kimi səsləndirəcəm. Çünki bəs belə xatırlayırdılar. Kollektiv adbor kimi xatırlayırdı keçmiş futbol azarkeşləri. Yəni kollektiv şəkildə topu rəqibdən almaq və 4 futbolçu birdən-birə Eriçin başının üstünü kəsdirdi və Eriç də səhvə yol verdi. İndi Ukraynanın hücumu davam edəcək Mikhailichenko. O da irəli qoşulub, geriyə bir qədər ötürdü. Qutsulyak zərbə meydançasına girir. Uzaqdan ötürmə, uzaq küncdə topu qapıyan olmadı, tamamlayan olmadı. Əla ötürməkdir bu ötürməni tamamlamaq funksiyası. Şvedin üzərinə düşürdü. Düzdür. Buna cəhd etdi Şved, oyundan kənar vəziyyət də yox idi, amma topa toxunuş, yox, oyundan kənar vəziyyət var idi, üzr istəyirəm. Top qapıya getsə də belə hakim oyunu saxlamışdı, Şved oyundan kənar vəziyyət də idi. Qutsulyak uzaq küncə yaxşı ötürmüşdü topu, ötürmək idi sözsüz ki, zərbə deyildi. Şved. Amir Goyak. Hər iki komandanın heyətində 10 nömrələr. Xüsusilə diqqət çəkir, diqqəti cəlb eləyir. Bunu xatırlatmaq, təkrar-təkrar xatırlatmaq istəyirəm. Nəzərə alsaq ki, bəlkə də yeni qoşulanlar üçün bu yeni məlumatdır. Şved 1 milyon, hardasa pul xərclənilib, 1 milyon euro Ukrayna komandasının onun nömrəsi üçün, Sevilya tərəfindən onun transferi üçün. Və indi Sevilyanın gənc komandasında əsasən çıxış eləyir. Zinedin Mustafa Nagic sağ cinahı düşündü. Eriçə top çatmır.
Mikhailichenko, Şepilev. Şepilev mərkəzdə topu hələ ki özündə saxlayır, geri oynayır. Qapçı Mikhailov topu irəli vurmağa məcbur oldu. Qayda pozulur. Ukraynalılar qaydanı pozur. Gəlmə zərbəsini yerinə yetirdilər. Bosniyalılar, Eric mərkəzə gəlib. Mustafa Nagic, Kardušić. Haut, top Ukraynalılardadır. Mikhailichenko, Şepilev. Geri oynayır Şepilev. Sinica ilə, Sinica. Sağ cinahda Timçuk. Ukrayna komandası 30-cu dəqiqədən sonra, əvəz etmədən sonra oyununu tapıb və indi yağış da başladı yenidən, təkrar. Bir qədər əvvəldə yanmışdı baylarında, indi yağış var və indi baxaq, bu nə dərəcədə oyunlar təsir eləyəcək. Uzaqdan zərbəsi Mustafa Nagicin yaxşı zərbə idi, qapçı səhvsiz oynadı və ikinci zərbəndə qarşısını kəsir Vladimir Mikhailov. Ukrayna komandasının qapıçısı və kapitanı. Top indi ondadır. Və qüvvətli zərbəli onu irəli vurur. Şved istiqamətində Şved. Türmədə səhv və Bosniyalılar top ələ keçirdilər. Amir Goyak futbolçu həm solda, həm sağda, həm mərkəzdə, həm müdafiədə. Hər yerdə bu futbolçunun meydan hər yerində görə bilərik. Mustafa Nagic onun ötürməsi ayağı sürüşdü. Hücumçunun bu Kriminovic idi. Todorovic yaxşı sıyıldı Şveddən. Özü hələ kirəliyir. Məcbur olub geriyə ötürdü topu mərkəzə doğru və Mustafa Nagic dərhal cinahı dəyişdi. Kardušićin ötürməsindən sonra müdafiəçilər yaxşı oynayır. Bosniyanın hücumu davam eləyəcək. Amir Goyak. Qayda pozulur, cərimə zərbəsi və Amir Goyakın sevdiyi nöqtələrdir. İlk maçda xatırlayırsınızsa, əgər izləmişdinizsə, Amir Goyakın məhz buna yaxın nöqtələrdən cərimə zərbələrini yerinə yetirdiyini görmüşdü. Bir isə bir qədər əvvəl Zinedine Mustafa Nagic'in vurduğu iki zərbənin təkrarı idi. Bizə rejissorlarımız təqdim etdilər. Maraqlıdır ki, Mustafa Nagic bu futbolçu Bosniya komandasının son 3 maçının hər birində qol vurmağa müvəffəq olub. Hələlik bu oyunda sur, söhbət qol vurmaq baxımından gedir. Amma belə meydanda sustuğunu söyləmək olmaz. Ən çox danışan Bosniyalı futbolçulardan biri məsələ odur. Amir Goyak yəqin ki, cərimə zərbəsini yerinə yetirəcək. Topun gerisində Acahmetovic də var, eləcə də Todorovic var. Amma Goyakın zərbə vuracağını proqnozlaşdırmaq olar. Elə də eləyir Goyak və yaxşı da zərbə alınmışdı. Mikhailov yaxşı oynayır, bu dəfə səhvsiz oynayır. Kün zərbəsini izləyək, daha doğrusu təkrar izləyək, sonra kün zərbəsini izləyərik. Kün zərbəsini Eric yerinə yetirəcək. Müxtəlif rakuslardan Amir Goyakın zərbəsinin təkrarını izlədik. Mikhailov çox yaxşı oynadı. İndi dəyişiklik olacaq Ukrayna komandasının heyətində. Amma yəqin ki, bu kün zərbəsi yerinə yetirildikdən sonra Yuri Vakulko oyuna çıxmağa hazırlaşır. Zinedine Mustafa Nagic. Top hələ ki ondadır. Geriyə Osmankovic, Kardušić. Kardušić cinahı da yaxşı dəyişdi. Kim var orada? Eric. Kün zərbəsini yerinə yetirdikdən sonra sol cinahdan geri qayıtmamışdı. Eric. Eric'in uzaqdan zərbəsinin qarşısını Sinica kəsir. Hücum davam eləyəcək. Əvəz etmə baş tutduqdan sonra sözsüz ki, Marian Şved Ukrayna komandasının heyətində onun oyunu Oleg Kuznetsovu qane etmədi. 60 dəqiqənin tamamında Oleg Kuznetsov onu Yuri Vakulko ilə əvəzləyir. 14 nömrəli forması ilə bu futbolçunu biz meydanda görəcəyik. Marian Şved oyunu tərk eləyir. Out. Bosniyalılar indi oyuna başlaya bilərlər. Vay, vay, vay.
Yuri Vakulko və yaxud Vakulko, bilmirəm necə daha doğru olar. Vakulko daha doğru olar, mənə gəlir. Dnepr Futros klubunun gənclər heyətində çıxış eləyir. Bu arada qayda pozulur. Mikhailichenko ona qarşı kobudluq var idi və özünü oyuna başladı. Şevlev geri oynayır Mikhailichenko. Şevchenko, yenidən Mikhailichenko. Sözsüz ki, Ukrayna futbolu deyəndə Şevchenko və Mikhailichenko soyadları təkrar-təkrar xatırlanır. Coroviç topu meydandan kənara vurur. Out. Ukraynalıların hücumunu izləyəcəyik. Şepilev geri oynadı. Mikhailichenko indi top sol cinahdadır. Mikhailichenko qarşısında Eriç var idi. Mikhailichenko'nın ne inəcək Mikhailichenko? Geri oynamağa məcbur oldu. Şevchenko qapçısı ilə oynuyor. Çox maraqlıdır. Ötən mövsümün hücumu izləyək və bu arada ikinci gol vurulur. Ukrayna komandası hesabda önə çıxır. Qarşılaşmanın 63-cü dəqiqəsinin tamamında 64-cü dəqiqəyə yazaq bu golu. Golu vuran futbolçu 9 nömrəli 9 nömrəli Aleksey Şibetun olur. Qolun təkrarını bir daha izləyək. Şepilevin əl ötürməsindən sonra Şibetun əla zərbə ilə rəqibi məyus etdi və Ukrayna komandası hesabda irəli çıxdı. Qarşılaşmanın ikinci hissəsində hesabda geri olan Ukraynalılar üstünlüyü öz xeyrinə dəyişə bildilər. Aleksey Şibetun 64-cü dəqiqədə Ukrayna komandasını hesabda önə çıxardı. Maraqlıdır, bu komandalar 19 yaşların ötən mövsüm Avropa Çempionatının seçmə mərhələsinin elit raundunda da 5-ci qrupda yer almışdılar. Məhz Ukrayna və Bosniyadan söhbət gedir və elit raundun 5-ci qrupunda oyunlar Bosniyada keçirilmişdi və Bosniyada keçirilmiş oyunlarda Ukrayna komandası meydan sahibləri Bosniyalı həmyaşıdları ilə heç-heçə oynamışdılar 1-1 və qrup lideri kimi məhz Ukrayna Avropa Çempionatının final mərhələsinə vəsiqə əldə etmişdi. İndi Bakıda, Bayıl Arenada Ukraynalılar rəqibi məğlub etməkdədirlər. İndi növbəti qol vurula bilərdi. Əgər Quçulyak dəqiq oynasaydı, düzdür. Cərmə meydançasında çox soyuqqanlıqla girdi, amma son zərbəni vurmağa ona imkan vermədi Bosniyanın futbolçuları. İndi Ukraynalılar bir qədər rahat nəfəs ala bilər. Bosniya indi riskə getməyə məcburdur. Baxmayaraq ki, iki hissədən sonra artıq oyunun taleyini həll eləyə bilərdi Bosniya. Məsələ burasındadır ki, vurulan qoldan sonra iki dəfə qapı dirəyi Ukraynalıları qoldan xilas edib. İndi hesabı bərabərləşdirmək üçün əla fürsət. Kriminoviçin zərbəsinin qarşısını Makhankov kapitan, əbəs yerə kapitan sarğısının ona verildiyini Kuznetsov tərəfindən əbəs yerə verilmədiyini sübut elədi. Rəqib hücumçu ilə dueldən qalib ayrıldı. Bu arada Zinedine Mustafanov üçün ideal ötürməsini də alqışlamaq olar. Zərbə də yaxşı vurulmuşdu, amma son anda Makhankov ayaqları ilə topun qapıya daxil olmasına imkan vermədi. İndi əvəz etmə olacaq Bosniya komandasının heyətində. Hücumçunu meydana buraxır. Bu Ermedin Demirovic'di. Toni Karaçic hücum xəttini gücləndirəcək. Əvəzləmə. Kim əvəzlənir? Maraqlıdır. İkinci sən. Ermedin Demirovic oyuna girməyə hazırdır. İkinci sən lap əvvəlində oyuna daxil olan Omar Paşagic əvəzləndi. Toni Karaçic tərəfindən onun oyunu qane etmədi. Yoxsa mənə gəlir ki, bu həm də taktiki anlamda dəyişiklik olacaq. İki hücumçu ilə oynayacaq Bosniya komandası. Buna qədər bir hücumçu var idi meydanda. Sırf nominal hücumçudan gedir. Və indi iki hücumçu.
Demirovic ilə yanaşı Kriminovic hücum xəttində tandem təşkil edəcək. Bərabərlik topunu vurma haqqında düşünəcək bundan sonra Bosniya komandası. Qarşılaşmanın 67-ci dəqiqəsi gedir hesab. O 2-1 Ukrayna komandasının xeyrinədir. Kriminovic, Amir Goyak, indi sağ cinaha gəlib Amir Goyak. Topu uzaq küncə göndərdi. Yaxşı da ötürmə alınmışdı. Demirovic başı ilə topu qapı istiqamətində paralel olaraq qapıya ötürdü, amma orada onun ötürməsindən sonra bu ötürməni tamamlayan bir kimsə yox idi. İndi qapıdan zərbə olacaq. Makhankov indi tələsmir. Makhankov Kuznetsovun tapşırığını eşitdi. Qutsulyak deyirdi Kuznetsov. Məhz topun onun ötürülməsini istəyirdi. Elə deyilədi Makhankov, amma Qutsulyakın hava mübarizəsindən qalib ayrı olması bir bəhrəsini vermədi. Çünki top Qutsulyakın ötürməsindən sonra Bosniyalılarda qaldı. İndi Bosniyalılar da topu itirirlər. Timçuk sağ cinahdan müdafiəçi hücuma qoşulub. Onun ötürməsi sonunda 9 nömrəli qolun müəllifi, ikinci qolun müəllifi Şibetun topa çatmadı. Oyun qızışıb, etiraf eləmək lazımdır. Oyuna ikinci sırada daxil olan Demirovic. Oyun davam edəcək. Kadushic. Kadushic özü rəqibindən sıyrılır. Rəqibi Mikhailchenko idi. Sol cinahda indi Amir Goyak topu sol cinahda qəbul eləyir. Cərmə meydançasındadır. Amir Goyakın uzaq küncdən, uzaqdan yaxın küncə zərbəsi. Qapıçı Makhankov yaxşı oynayır. Mövqe seçimində səhvə yol vermədi. Zərbə də o qədər də qüvvətli alınmamışdı. Gəlin həmin zərbənin təkrarını bir daha izləyək. Toni Karasic nəticədən narazıdır. Halbuki artıq ikinci, bir ilk hissədə oyunun taleyini əlləmək olardı. 3-0 hesablı üstünlüyü əldə etmək üçün əli imkanı var idi. İlk 30 dəqiqənin tamamında Bosniya komandasının. Heric. Heç yaxşı oynayır bu futbolçu da. Qayda pozulur. Şevçenkoya qarşı Demirovicin çobudluğu var idi. İndi Şevçenko oyuna özü başlayacaq. Kuznetsov da ikinci qolu vurandan sonra sakitləşib. Halbuki hesabda geri olarkən komandası çox əsəbiydi Kuznetsov. Və dərhal əvəz etməyə əl attı 30-cu dəqiqədə. Fursov əvəzlədi. Mikhailchenko indi avut atışını yeni yetirdi. Qutsulyak ötürmə. Kim var orada? Todorovic var. Və topu zağlaşdırdı. Eric Amir Goyak. Top qapçıya çatır. Üçü Tahyadır. Osmankovic. Eric. Top itirir Eric. Ukraynalıların hücumunu izləyəcəyi. Sol cinahda Qutsulyak. Onun ötürməsi bu dəfə Çorovic yaxşı oynayır. Ötürmənin qarşısını kəsdi. Bununla belə kün zərbəsi yerinə yetirəcək indi Ukrayna komandasının futbolçuları. İki futbolçu geridə qalır Ukrayna komandasında. Bunlar cinah müdafiəçiləri Mikhailchenko və Timçukdur. Hesab dələr olmasına baxmayaraq kifayət qədər yetərli sayda futbolçu var və kifayət qədər qüvvə ilə cərmə zərbəsi standart üçün zərbəsi zamanı standart vəziyyət zamanı Ukrayna komandası rəqibin cərmə meydançasında olur. 5 futbolçu var cərmə meydançasında və indi ötürmə dəqiq olmur. Qapçı daha doğrusu yaxşı oynadı, vaxtında çıxdı və yumruqları ilə topu uzaqlaşdırdı. Şevçenko. Şevçenko dabanı ilə ötürməsi. Vakulko onun ötürməsi bu dəfə də Çutahiyaya top çatır. Dneprin getirməsidir. 14 nömrəli futbolçu. O Şvedi əvəz elədi. Yaxşı ötürməkdir və indi təhlükəli hücum ola bilər. Şibetun özü daxil ol zərbə meydançasına. Ötürməkdir yoxsa zərbə. Alek Kuznetsovun reaksiyası təxminən bu cür idi. Sən neynədin? Amir Goyak. Amir Goyak.
Amir Qoyaq ötürməni edir. Amir Qoyaq Krimenoviç topu saxlayır. Düzdür, çətinliklə bunu bacardı Todorovic. Daha çox qüvvəli irəli getməlidir Bosniya komandası hesabı bərabərləşdirmək üçün. Qayda pozulur. Todorovicə qarşı kobudluq var idi. Tore Hansen Norveçli oyunu saxladı. Bakulko idi qaydanı pozan futbolçu. Cərmə zərbəsini isə Zinedin Ustetanagic yerinə yetirəcək. O, nə baş verir cərmə meydançasında? Nə baş verdi cərmə meydançasında? Yerə yıxılan futbolçu var. Baxaq, təkrarı izləyək. Oho, Şevçenko rəqibini tələdəli ilə. Baxaq, hakim bu epizodu necə dəyərləndirəcək? Rəqibi kim idi? Bu, 6 nömrəli Çoroviç idi. Mənə gəlir ki, bu hərəkət qırmızı vərəqə ilə cəzalandırıla bilər. Qırmızı vərəqəli hərəkət idi. Hər halda Labisin bu hakimlərin diqqətindən yayındı. Gərginlik. Yatdı, sakitləşdirdi Tore Hansen futbolçuları və indi cərmə zərbəsini yerinə yetirmək olar. Cərmə zərbəsini Ustetanagic yerinə yetirilir və birbaşa qapıya doğru istiqamətlənmişdi top. Amma Makhankov yaxşı oynadı və indi Ukrayna komandası sürətlə əks hücuma çıxır. Və bu əks hücumun qarşısını Acahmetovic kəsir. Ustetanagic 3 rəqibi ilə mübarizədə qayda pozulur ona qarşı və indi cərmə zərbəsi yerinə yetirəcək Bosniyalılar. Təxminən bu cür cərmə zərbələrindən Bosniya komandası kifayət qədər təhlükəli olur. İlk maçda Türkiyə komandası ilə oyunda bu nöqtələrdən vurulan cərmə zərbələrini biz görmüşük. Elə bu maçda da Amir Qoyaqın zərbəsi var idi. Hansı ki, Makhankov yaxşı oynamışdı. İndi deyəsən, Ustetanagic baş məşqçisindən icazə aldı Toni Karaçişdən ki, olarmı mən bu zərbəni yerinə yetirim və bu razılığı da artıq əldə etdi Amir Qoyaq. Çünki cərmə meydançasına doğru istiqamətlənir. Topun gerisində iki futbolçu var. Bunlar Hacıahmetoviç və Ustetanagicdir. Zinedin Ustetanagic yəqin ki, cərmə zərbəsində məhz o yerinə yetirəcək. Son 3 oyunda Bosniya komandasının heyətində keçirdiyi hər 3 oyunda, son 3 oyunun hər birində qol vurmağa müvəffəq olub bu futbolçu. Ötən turda da, birinci oyunda da Türkiyə komandasının qapısına yol tapmışdı və Türkiyəlilərin qapısına vurulan bərabərlik qolunun müəllifi olmuşdu. Baxaq, indi bu dəfə onun cərmə zərbəsi nə dərəcədə effektli olacaq. Zinedin Ustetanagic hakimin işarəsi veriləcək. Canlı səddə kifayət qədər futbolçu var. 5 Ukraynalı, 2 Bosniyalı futbolçunu mən görürəm canlı səddə. Ustetanagic zərmə zərbəsini yerinə yetirir və bu dəfə Makhankov yenə yaxşı oynadı və yaxşı da zərbə alınmışdı. Düzdür, o qədər də qüvvətli deyildi, amma hiləgər zərbə idi. Türkiyə komandasının qapısından fərqli olaraq Türkiyə komandasının qapçısının adı yadımdadır, Beyd Adıyaman. Ondan fərqli olaraq Makhankov Ustetanagicə hələ ki cərmə zərbəsindən fərqlənməyə imkan verməyib. Ukraynalılar topu sağlaşdırmağa çətinlik çəkdilər və topu meydandan kənara vurmaq lazımdır. Mikhailichenko ağrılar içində qıvrılır, baxaq və əli ilə işarə etdi ki, təcili həkimlər oyuna meydana daxil olmalıdır, həkim müdaxiləsinə ehtiyac var. Tore Hansen isə hələ bu razılığı verməyib, dediyim anda işarəni verdi. Həkimlər meydana daxil oldular, oyun dayanır. Mikhailichenkonun Tore Hansenə işarəsini başa düşdüz. Soruşurdu ki, görürsən özdə rus dilində, mənə ilə gəlir ki, Tore Hansen onun nə dediyini anlamadı. <Sessizlik> 76-cı dəqiqədə oyun dayanıb Mikhailichenko zədələndiyi üçün və Mikhailichenko indi həkimlərin müşahidəti ilə o meydanı tərk edəcək və meydandan kənarda ona həkimlər müdaxilə edəcəklər. Oleg Kuznetsov fürsətdən istifadə edib bitirmələrinə tapşırıqlarını da verir. İndi Mikhailichenkonun olduğu mövqədə boşluğu doldurmaq lazımdır. Müdafiənin solundan söhbət gedir və dərhal Qusuləq o mövqəyə düşüb. O mövqədə Qusuləq var. Amir Qoyaq, Şepelev ondan topu uğurlamağa çalışır.
aydındır. Bosniyalılar şefini işarə etdilər ki, topu sizə qaytaracaq. Belə gərginlik lazım deyil. Topu fair play qaydalarına uyğun olaraq yazılmamış fair play qaydalarına uyğun olaraq Bosniyalılar Ukraynalılara qaytardı. Ukraynalıların hücumunu izləyəcəyik. Əgər top özündə saxlaya bilsəydi Şebetun. Şebetun öz üzərinə düşən funksiyanı bugünkü oyunda yerinə yetirib bir gol vurub. Bosniyalı hücumu. Demirovic uzaq küncə vurulan zərbə top müdafiəçilərə dəyir. Şevçenko əllə oyun. Demirovic əllə oynadı. Ermedin Demirovic. Məhz Ermedin Demirovic'i ekranlarınızda görürsünüz. De Makhankov tələsmədən oyuna başlayacaq. Sözsüz Ermedin Demirovic əli ilə oynamışdı və hakim düz gözü qarşısında bu baş verdi və odur ki, oyunu saxladı. İkinci turun növbəti oyununu vaxtı danışacaq. Ukrayna komandasının hücumunu izləyək demək istədiyim anda hücum bitdi və bu hücum əks hücuma çevrildi Bosniyalıların ifasında. Top meydanı tərk edir. 19 yaşlılardan ibarət Avropa Çempionatının birinci seçmə mərhələsinin 5-ci qrupunda ikinci turun ikinci oyunu bugün saat 18:00-da Bayıl Arena'da keçiriləcək. Azərbaycan, Türkiyə. Gəlin Bayıl Arena'ya, giriş pulsuzdur, stadiondan komandamıza dəstək olun. Yox, əgər belə imkanınız yoxdursa, televiziya qarşısında əyləşin, CBC Sport televiziyasından Azərbaycan-Türkiyə oyununu izləməyi unutmayın. Hələlik isə Ukrayna komandasının hücumu, Vakulkon zərbəsi, qapçı Kütahiyyə yaxşı oynayır. Zərbədə qüvvətli alınmadı. Şvedin əvəzində daxil olmuşdu bu futbolçu. İkinci hissədə o şvedçi Sevilyanın gənclərdən ibarət komandasının şərəfini qoruyur. Oyun bir qədər sakitləşib. Son 10 dəqiqədə, hətta 5-7 dəqiqədə Bosniya risk alacaq. Qayda qorunçusuna etiraz var idi. Alek Kuznetsova Ömür Qoyaq reaksiya göstərdi və Ömər Paşayev Ali Kuznetsova birə qədər sakit əsəblərini coğlamağı xahiş etdi. Amir Qoyaq ona qarşı çobutluq var idi sözsüz və indi sarı vərəqə kimə göstərilir? Bu 5 nömrəli futbolçu Svetoslav Şapovalovdur. Bu isə o deməkdir ki, Ukrayna komandası azlıqda qalır. Şapovalovun bu ikinci sarı vərəqəsidir və Ukrayna komandasında dayaq yarım müdafiəçi Svetoslav Şapovalov meydanı tərk eləyir, meydandan qovulur. Və dərhal Alek Kuznetsov yetirmələrindən birini yanına çağırdı. Onun boşluğu doldurmaq lazımdır. Dayaq yarım müdafiəsindəki boşluqdan söhbət gedir. Vasil Kravets oyuna daxil olmağa hazırlaşır. Vasil Kravets. Baxaq o kimi əvəzləyəcək. Yəqin ki, hücum xəttindən mən belə proqnozlaşdırıram ki, qolun müəllifi Şibitun hücumçu. Bu da qalan dəqiqələrdə lazım deyil. Hesab Ukraynanın xeyri nədir? Nəzərə alsaq. İndi ötürmə. Qayda pozulur. Qaydanı Bosniyalılar pozur. Artıq ikinci dəfədir ki, Bosniyalılar rəqibin azlıqda qalmasının şahidi olurlar. Ötən oyunda da Türkiyə komandasının heyətində meydandan qovulan futbolçu var idi. Və bu da Ukraynalıların Bosniyalıların işinə yaradı sözsüz ki. Və rəqibin azlıqda qalmasından sonra Bosniyalılar maçın nəticəsini öz xeyirlərinə dəyişə bildilər. İndi vaxt azdır, son 10 dəqiqə və indi son 10 dəqiqədə Ukrayna komandası bütün gücü ilə müdafiə haqqında düşünəcək sözsüz. Hesab onları qane eləyir. Bu hesab Ukraynanın böyük ölçüdə elit raunda vəsiqəsini təmin edəcək. Ustedin Agic, Kadushic. Kadushic özü ilə əllədi, amma müdafiəçilər son anda yaxşı oynadılar. Bosniya komandası qrupda son oyununu məhz bu arenada Azərbaycana qarşı keçirəcəklər. Noyabrın 15-də, axşam saat 6-da.
nəzərinizdə olsun. Qrupun son oyunları eyni vaxtda başlayacaq. Ukrayna-Türkiyə maçı isə Dalğa Arenada baş tutacaq. O da saat 6-da, eyni saatda. Əvəz etməyində ola bilər. Artıq Vasili Kravets hazırda oyuna daxil olmağa. Şibetun. Yağış dayandı, gün çıxdı, hava bir anda dəyişdi. Ukrayna komandasının sağ cinah müdafiəsi Timçuk çox yaxşı oynayır. İndi 3-cü qol vurmaq üçün əla imkan var. Elə də olur. Və Qutsulyak 3-cü topu Bosniya komandasının qapısından keçirir. Azlıqda qalan Ukrayna 3-cü topu vurmağa müvəffəq olur. Qarşılaşmanın 83-cü dəqiqəsində 17 nömrəli futbolçu Aleksey Qutsulyak Bosniya komandasının qapısına vurulmuş 3-cü topun müəllifi olur. Bu arada Aleksandr Pixalyonuk meydanı tərk eləyir. Hücuma meyilli yarım müdafiəçi onun əvəzinə Vasil Kravets oyuna daxil olacaq. Dayaq yarım müdafiəni gücləndirir Oleg Kuznetsov. Meydandan qovulan Şapovalovun yerinə. Bu oyunun nəticəsini demək olar ki, böyük ölçüdə təmin etdi Ukrayna komandası. Bu oyunun ssenarisi demək olar ki, artıq hazırdır. Sadəcə son 7 dəqiqə Ukraynanı qələbədən ayırır. Ukrayna komandasının üstünlüyü 3-2 topa fərqinə çatdı. 3-1 Ukrayna komandası hesabda irəlidədir. İndi yəqin ki, ekranlarınızda da bu rəqəmi görəcəksiniz bir qədər sonra. Təşəkkür edirəm rejissorlarımıza. Bosniya-Hersegovina Ukrayna görüşündə Ukraynanın 3-1 hesablı üstünlüyü var. Maçda hesabı Bosniyalılar açsa da sonradan Ukraynalılar 3 top vurmağa müvəffəq oldular. Hətta azlıqda qalsalar belə. Amir Qoyaka top çatmır. Todorovic. Amir Qoyak indi tamamilə risk etməlidir Bosniya və bu risk baha başa gələ bilər. Necə ki, bir qədər əvvəl vurulan qolu, üçüncü qolu bu riskdən sonra gördü. Əks hücumda Timçuk bu qolun, demək olar ki, böyük ölçüdə bu qolun vurulmasında əsas pay sahibi məhz Timçuk oldu. Sağ cinah müdafiəsi onun başladığı hücumu Qutsulyak son anda tamamladı. İndi maçın qəhrəmanı, bu dəqiqə olan qəhrəmanı Qutsulyak. 2 top vurub o, hücumu, növbəti hücumunu başladı. Mikhailchenko irəli gəlib, sol cinahdan ötürmə, küncdən zərbə. Aleksey Qutsulyak. Bu seçmə mərhələnin heç şübhəsiz bombardiri məhz odur. İlk maçda Azərbaycan komandasının da qapısına qol vurmuşdu. 4-cü qolun müəllifi məhz o olmuşdu. Bugün isə 2 dəfə rəqib qapısına yol tapdı. 3 maçın yekununda qrupda keçilmiş 3 maçın yekununda Qutsulyakın bombardirliyi önə çıxır. Bu seçmə mərhələdə 5-ci qrupda daha doğrusu Ukrayna komandası indi tələsmədən hücuməyəcək. Qayda pozulur. Qaydanı Bosniyalılar pozdular. Gün zərbəsinə yaxın nöqtədən cərimə zərbəsini Ukraynalılar yerinə yetirəcəklər. Şepelevə qarşı kobud oynamışdılar. Kadushic və Demirovic. İkisi birdən Mikhailchenko. Cərimə zərbəsi yerinə yetirildi. Top itirir Mikhailchenko. Kadushic. Mikhailchenko'dan sıyrıla bilmədi. Ukraynanın hücumu davam edəcək. Yenidən Kadushic topu əllə keçirdi. Top Ukraynalılardadır. Şevçenko sağ cinaha göndərdi topu. Şebetun var orada. Vakulko. Top itirilir. 86-cı dəqiqə başlayıb. 3-1 Ukrayna komandası hesabda irəlidədir. Hatırladaq ki, Avropa Çempionatının birinci seçmə mərhələsində 52 komanda mübarizəyə qoşulur. Onlar hərəsində 4 komanda olmaqla 13 yarım qrupa özür istəyirəm bölünüblər və bu arada qaydanı pozdu və kobudluğa görə Qutsulyak sarı vərəqə ilə cəzalandırılır. Tore Hansen tərəfindən Norveçli baş hakim. Bax, bu hərəkətə görə Qutsulyak sarı vərəqə ilə cəzalandırıldı. 4 komanda gərginlik var. Demirovic, Amir Qoyak onu mübahisə etdiyini görüb, Amir Qoyak bir qədər onu itələdi.
Demirovic sanki görmədi Amir Qoyakın onu itələdiyini və özünü yerə atdı. Dərhal da sanki Bosniyalılar dedilər ki, özümüz idi, ayağa qalxdı və indi gərginlik var hər iki komandanın futbolçuların arasında və Tore Hansen dərhal ora müdaxilə eləyir. Və Karaçic dərhal Çorovic əsəbləşdi və geri qayıtmağını əmr etdi. Oyun dayanıb, sarı vərəqə göstərilir, gərginliyə səbəb olan hər iki futbolçuya, bunlar Demirovic və Şevçenkadır. Şevçenkanı ekranlarınızda görürsünüz, sarı vərəqə məhz bu futbolçuya göstərildi. Bu işarələrdən, hərəkətlərdən belə başa düşmək olar ki, Demirovic Şevçenkanı ayağına vurub və məhz bu da gərginliyin yaranmasına səbəb olub. Bu iki futbolçu arasında Dmitri Şevçenko sarı vərəqə ilə cəzalandırılır. Bosniya komandasında isə Ermedin Demirovic. Cərimə zərbəsini Bosniyanın yeganə qolunun müəllifi Acahmetovic yerinə yetirdi. Uzaq küncə göndərilən top, Kriminoviçə top çatmır. Osmankoviç də meydana qayıdır. Bir qədər əvvəl zədələnmiş müdafiəçi Bosniya komandasında. Əlik Kuznetsov yetirmələrindən küməsə tapşırıqlarını verdi. İndi qapıdan zərbə Makhenkov qapı zərbəsini yerinə yetirəcək. Qapıdan zərbəni yerinə yetirəcək və oyuna başlayacaq. Elə də eləyir. Gərginlik artıb, sərtlik artıb, çobudluq artıb. Şeflev ötürməsi dəqiq olmur onun Kütahya. Çorovic özü rəlliyirdi, amma Timçuk topu uzaqlaşdırdı. Qapıdan zərbəni Bosniyalılar yerinə yetirir. Kütahya oyuna dərhal başladı. Amir Hacıahmetoviç sonuncu gedişə əl atacaq. Toni Karaçic futbolçularından birini yanına çağırdı. İsim mərəkətlərini edən futbolçulardan söhbət gedir. Söhbət gedir. Bu 16 nömrəli oyunçudur. İsmail Durakovic. Baxaq. Qalan dəqiqələrdə, əgər dəqiqə qalıbsa, bu nə edəcək, nə eləyədə qalacaq? Eric kifayət qədər təhlükəli hücum izləyə bilərdik Bosniya komandasından, amma Eric'in ötürməsini qapıyan olmadı. Bosniya komandası heyətdə üstün olmasından da istifadə edə bilmir. Əksinə hətta qol da buraxıb. Mikhailichenko top uzaqlaşdırdı Ukraynalı futbolçular. Osmankoviç. Çorovic yenidən topu Osmankoviçə qaytarır. Amir Qoyak. Amir Qoyak. Hələ ki top ondadır. Amir Qoyak. Yaxşı sıyrıldı rəqibindən. Bu Şevçenkoyu da hətta ötürməsini də etdi. Topu saxlaya bilmədi Kriminoviç. Bosniyanın hücumu davam eləyəcək. Osmankoviç. Demirovic. Mustafa Nagic. Ötürməsi dəqiq olmur onun. İndi Ukrayna komandasının əks hücumu. Hakim isə bu arada 4 dəqiqə. İkinci səhənin əsas vaxtını əlavə eləyir. Ukrayna komandasının əks hücumu təhlükə ola bilər. Timçuk üçüncü qolun vurulmasında yaxından iştirak eləyən və üçüncü qolu təşkil eləyən Timçuk Şibetuna al və bunu qapıya göndər dedi. Hədiyə etdi. Şibetun da hədiyəni Bosniyalılara təqdim etdi və ən çətin işin öhdəsindən gəldi. Məşhur Azərbaycan filmində deyildiyi kimi yəqin ki bu ifadənin bu epizodda yerinə düşər. Sən nə elədin Ayla Hüseyn? Şebetuna belə də demək olardı. 5 nömrəli futbolçu Osmankoviç oyundan alınır və onun əvəzinə 16 nömrəli oyunçu İsmail Durakoviç oyuna daxil olur. Baxaq. Hə, zədələndiyi üçün Osmankoviçi əvəzlədi İsmail Durakoviçlə. Maraqlıdır. Bu hansısa bir taktiki gedişə xidmət etmir. Mən sanki düşündüm ki, riskə gedib, heç olmasa bir təsəlli qolaqda düşünə bilər Toni Karaçic, amma yox. Toni Karaçic artıq indidən Azərbaycanla oyunu düşünməyə başlayıb.
Əsas vaxt artıq başa çatıb, bu isə bir qədər əvvəl. Bax, buna görə sən neynədin ay lal Hüseyin ifadəsi yerinə düşür. Şebetun ikinci qolun müəllifi. O da bugün dubl edə bilərdi. Amma sözsüz ki, bugünkü maçın qəhrəmanı məhz Tim Çuku saymaq olar. Sağ cinah müdafiəçisi Ukrayna yığma komandasının çox yaxşı təsir bağışladı. İstər ilk hissədə, istərsə də ikinci hissədə bərabərlik topunun vurulmasında da hücumu başlamışdı. Və bugün Tim Çuk Ukrayna komandasının niyyətində düzdür. Qollu vuran futbolçular, qolları vuran futbolçular var. Qutulyak və Şibetun. Amma Tim Çuk adı heç bir statistik göstəricidə olmasa da onun meydanda göstərdiyi oyun nəzərimizdən yayınmadı. Yəqin ki, futbol mütəxəssisləri də mənim bu fikrimlə müəyyən razılaşarlar. Şu tahiyyə qədər top gəldi, çatdı. İndi oyunun başa çatmasını daha çox Ukrayna komandası gözləyir. Son dəqiqələrdə Bosniyalılar, barıtı tükənmiş Bosniyalılar nəsə etməyə çalışırlar. Eriç, uzaq güncə ötürülən top, müdafiəçilər topu meydandan kənara vurdular. İndi küncdən zərbə olacaq. Bütün komanda ilə artıq irəlidədir Bosniya komandası. Təkcə Kadoşisi geri çağırdı. Kadoşis də rəqibin meydançaya aid hissəsindədir. Başla zərbən vuran futbolçu Kriminoviç idi. Top qapının üstündən keçir. Birinci növbətdə dirəyi günahlandıracaqlar. Yəqin ki, oyundan sonra Bosniyalılar ilk hissədə, əgər izləməyənlər var isə, xatırladaq ki, Bosniya komandasının iki zərbəsi məhz qapı dirəyinə tuş gəlmişdi və hesab 1-0 Bosniyanın xeyrinə olarkən. Məhz bundan sonra oyunun senarisi və nəticəsi Ukraynanın xeyrinə dəyişdi. Daha doğrusu, Oleq Kuznetsovun əvəz etməsini alqışlanmaq lazımdır. Oyunu yaxşı gördü, oxudu və 19 nömrəli Yaroslav Fursovu Şebelevlə əvəzlədi və bu əvəzləmədən sonra Ukrayna komandası bütünlüklə oyunu dəyişə bildi öz xeyrinə. Zinedin Müstədin Agic. Son 10 saniyə. Baxaq bu hücumdan nə nəticə hasıl olur. Və saatına baxır Tore Hansen. Oyunu bitirmək olar artıq. Yəqin ki, bu hücumdan sonra oyunu saxlayacaq və final fitini səsləndirəcək Norveçli baş hakim. Yox, hələ ki, oynamağa imkan verir. Ukrayna komandasının əks hücumunu izləyək. Geri oynayır Ukraynalılar. Tələsmir Ukrayna futbolçuları, elə də eləyir. Out. Bax, belə hallara görə ən azı 4 dəqiqə əlavə olunur deyirik. Çünki əlavə edilmiş dəqiqələrdə də hakimin oyuna əlavələr etmək imkanı var. Bu əlavə yarım dəqiqədən ibarət oldu. Tore Hansen final fitini səsləndirdi. Ukrayna komandası Bosniya ilə oyunda 3-1 hesablı qələbəyə qazandı və birinci seçmə mərhələnin 5-ci qrupunda xal aktivini 6-ya yüksəltdi. Bu isə böyük ölçüdə elit raundun qapısını aralanması deməkdir. Demək olar ki, elit raunda vəsiqəni təmin ediblər. Sadəcə bu kağız üzərində hələ bu rəsmiləşməyib. Sarı vərəqə var idi kifayət qədər və bu sarı vərəqələrdən ikisi qırmızıya çevrildi. Söhbət Ukraynanın dayaq yarım müdafiəçisi Svetoslav Şapovalovdan gedir, amma bu da bu ikinci sarı vərəqə idi Şapovalovun gördüyü və bu da Ukrayna komandasının yeddə geri olması da nəticəyə təsir etmədi. Hətta azlıqda qalmış Ukrayna üçüncü qolu vurmağa müvəffəq oldu və 3-1 hesablı qələbəsini rəsmiləşdirdi. Ukrayna komandasını qələbə münasibəti ilə təbrik edirik və bir daha xatırladırıq ki, bugün saat 6-da, saat 18:00-da Bayıl Arenada Azərbaycan və Türkiyə komandalarının maçı var. Birinci seçmə məhəllənin ikinci turunun ikinci maçında. Gəlin qolları bir daha izləyək. Kifayət qədər gözəl qollar vuruldu bu oyunda. Ələxsus Bosniya komandasının vurduğu bax bu qol. Hacı Ahmetovicin uzaqdan zərbəsi çox effektli alındı və çox gözəl qol alındı. Bu seçmə məhəllənin ən gözəl qollarından biri məhz bu oldu.
Bundan sonra Ukrayna komandasının dadına qapı dirəyi çatdı. Sanki 12-ci oyuncu funksiyasını yerinə yetirməyə başladı qapı dirəyi və Ukrayna komandası birinci sənənin lap sonunda hesabı bərabərləşdirməyə müvəffəq oldu. Timçukun ötürməsindən sonra Qusulyak başla topu rəqib qapısından keçirdi və komandalar fasiləyə bir-bir hesablı bərabərliklə yollandılar. Amma ikinci hissədə oyun tamamilə Ukraynanın üstünlüyü ilə keçdi və Şebetun əvvəlcə hesabı öz xeyirlərinə dəyişdi 2-1 və həmin qolu bir daha izləyirik. Ukrayna komandasının hücumçusu Şebetunu görürsünüz ekranlarınızda, onun qol sevinci və Timçukun növbəti başladığı hücumdan sonra Qutsulyak 3-cü topu Bosniya komandasının qapısına vurdu. Bax, bu qol maçda vurulmuş son qol oldu və Ukrayna komandası 3-1 hesablı qələbəyə qazandı. Saat 18:00-dan etibarən Azərbaycan Türkiyənin maçını 19 yaşlılarının komandaları 19 yaşlılardan ibarət komandaların maçını CBC Sport televiziyasının efirində izləməyi unutmayın. Mən sizi maraqlı, o maçdan maraqlı görüntülərlə və eləcə də geniş icmalla baş-başa buraxıram. Sizə sağ olun deyirəm və çalışın, sağlam olun deyirəm. Əsası budur. Növbəti reportajlarda görüşənə dək özünüzdən müğayyət olun. Allah amanında. По накалу был как финал чемпионата. Говорю, матч был по накалу, как чемпионат мира. Не, ну вы сильнее были, на одну голову. На одну голову сильнее были. Даже в меньшинстве забили.